Realdasız. Təhsil Nazirliyinin briefingi keçirilir və təhsilin bərpasına dair açıqlamalar olacaq. Elə briefingin özündə də Təhsil Naziri Emin Əmrullayev özü çıxış edir. Hər birinizi xoş gördük. Bugünkü media briefingin məqsədi növbəti həftələrdə Azərbaycanda təhsilin müxtəlif birlərləri üzrə təhsil müəssisələrinin fəaliyyətinin mərhələli şəkildə bərpasına həsr edilib. Mən məsələyə keçməzdən əvvəl istərdim ki, son dəfə qaldığımız yerdən davam edim. Son dəfə bu, səhv etmirəmsə, oktyabr ayının ortalarında Vətən müharibəsinin keçişatında sizinlə görüşmüşdük və son görüşümüzün sonunda bir-birimizə qələbə arz eləmişdik və mən ilk növbədə həm məhz o qaldığımız yerdən davam edib sizin hər birinizi əldə edilən zəfər münasibəti ilə Vətən müharibəsində əldə etdiyimiz zəfər münasibəti ilə təbrik etmək istəyirəm və təhsil ictimaiyyəti adından həm Azərbaycan ordusuna, Azərbaycan əsgərinə, Azərbaycan ordusunun Ali Baş Komandanı, möhtərəm Cənab Prezidentə təşəkkürümüzü bildirmək istəyirəm. Bugünkü mövzumuz, təbii ki, bilirsiniz ki, 2020-ci il bütün dünya ölkələrində olduğu kimi Azərbaycan üçün də təhsil baxımından kifayət qədər mürəkkəb bir il oldu və məktəblər həm mart ayının üçündə fəaliyyətini, təhsil müəssisələri, bütün təhsil müəssisələri fəaliyyətini saxladı. Daha sonra tədris ilinin sonuna qədər heç bir yalnız distant formada davam etdi təhsil. Sentyabr ayının 15-dən biz qismən də olsa təhsili bərpa edə bildik. Lakin daha sonra sentyabr ayının 27-sində Ermənistanın Azərbaycanın olan aqressiyası nəticəsində biz həm koronavirus pandemiyasından üzə gələn çətinliklər, həm də müharibə şəraitində düşmənin Azərbaycanın heç də cəbhə xətti ilə yaxında olmayan, amma cəbhə xətti boyunca yerləşən məktəblərinə mülk əhaliyə olan hücumları ilə üz-üzə qaldıq. Mahiyyət etibarilə biz mindən artıq məktəbdə bu səbəbdən tədrisi davam etdirə bilmədik. Daha sonra isə ümumi olaraq, təbii ki, pandemiya ilə bağlı şərait bir qədər də pisləşdi, yəni yoluxma sayları artdı və oktyabr ayının ortalarından yenidən təhsil bu günə qədər distant formada davam etdirilib və dekabr ayının 14-dən başlayaraq ölkədə ciddi karantin tədbirləri tətbiq edilib. Bunun nəticəsi olaraq son ay ərzində, son həftələr ərzində yoluxma hallarının kəskin aşağı düşməsini biz müşahidə edirik. Təbii ki, təhsil müəssisələrinin fəaliyyətinin bərpası yalnız Təhsil Nazirliyinin tək başına verə biləcəyi bir qərar deyil. Bu qərarın verilməsi üçün həm müxtəlif qurumlar, operativ qərargahda təmsil olmuş dövlət qurumları, Azərbaycan hökuməti müəyyən məsləhətləşmələr, müəyyən əsasən statistikaya və rəqəmlərə əsaslanan, mümkün dərəcədə elmi araşdırmalara əsaslanan qərarlar verir. Bu mənada son, belə deyək, vəziyyətlə asılı olaraq növbəti mərhələlərlə bağlı aşağıdakı qərarlar verilib. 1 fevral ayından, yəni bildiyiniz kimi yanvar ayının 27-dən 1 fevral tarixinə qədər ümumiyyətlə qış tətilidir məktəblərdə. Yəni bu tətildən sonra 1 fevral tarixindən başlayaraq mərhələli şəkildə təhsilin bərpa olunması ilə bağlı qərar verilmişdir. Mərhələlər aşağıdakı kimi həyata keçiriləcək. Deməli, 1 fevral tarixindən Bakı şəhəri, Sumqayıt, Abşeron və ümumiyyətlə ölkənin bütün ərazisində ibtidai təhsil səviyyəsi, məktəbə hazırlıq və icma əsaslı məktəbə qədər təhsil qruplarının fəaliyyəti qismən bərpa edilir. Bu təcrübə artıq bizdə əvvəldə var və mən daha sonra detallı şəkildə sizə hansı qərarların hansı səbəblərdən verilməsi ilə bağlı da məlumat verəcəm, amma 1 fevral tarixindən artıq 1-ci, 4-cü sinif, o cümlədən ümumtəhsil məktəblərinin nəzdində olan məktəbə hazırlıq qrupları və ümumtəhsil müəssisələrinin nəzdində olan icma əsaslı məktəbə qədər qruplar əyani təhsili qismən, deməli, həftədə 3 dəfə olmaqla əsasən sıxlıq
böyük şəhərlərdə olan yerlərdə, digər bölgələrdə isə yəni kiçik kəndlərdə və sıxlıq imkan verdikcə həftədə 4 və ya 5 dəfə, yəni ənənəviyə daha yaxın formatda bərpa olunması ilə bağlı qərar verilmişdir. Eyni zamanda növbəti mərhələlərlə, növbəti yəni təhsil pillələri ilə bağlı sonraki 1 fevral tarixindən 2 həftə ərzində müvafiq qərarların verilməsi nəzərdə tutulur. Bu nə deməkdir? Bu o deməkdir ki, hal-hazırda biz yanvar ayının 22-sindir tarixindəyik. Yəni yanvar ayının 22-si fevral ayının 15-inə hansı yoluxmanın hansı səviyyədə olması ilə bağlı proqnoz vermək çətindir. Yəni yanvar ayının 20-si biz fevral ayının 1-i ilə bağlı daha yaxşı təsəvvürlərə malikik. Çünki biz nəzərə almalıyıq ki, bütün bu açılmalar bizdə faktiki olaraq digər deməli məsələlərlə bağlıdır. Xüsusilə də səhiyyə vəziyyəti ilə, yoluxma vəziyyəti ilə ki, bu da öz-özlüyündə insanların həyatı ilə bağlı olan məsələdir. Yəni mövzu bahis insan həyatı olduğuna görə biz kifayət qədər ehtiyatlı və düşünülmüş addımlar atmalıyıq deyə düşünürəm. Növbəti mərhələlərlə bağlı təbii ki bir neçə məsələ. Yəni biz mən bunu istərdim ki düzgün ifadə edim. Növbəti 2 həftə ərzində təxminən, yəni fevral ayının 1-dən sonrakı 2 həftə ərzində bir sıra digər, yəni 5-ci, 9-cu siniflərin, o cümlədən peşə təhsili müəssisələrinin, vali təhsili müəssisələrində də qismən təhsilin bərpa edilməsi ilə bağlı müvafiq qərarların verilməsini nəzərdə tuturuq. Amma yenə edirəm, bu qərarların verilməsi üçün zəruri və kafi şərt yoluxmanın sabit qalması və artmamasıdır. Hal-hazırda verdiyimiz qərarın mahiyyəti ondan ibarətdir ki, bildiyiniz kimi Bakı şəhərində Bakı metropolitenin fəaliyyəti hələ də bərpa edilməyib və bu mənada, yəni hələ ki bu qərar verilməyib. Növbəti mərhələlərdə yəqin ki bu qərar verilərsə, bu halda 5-ci, 9-cu siniflərin açılması daha məqsəd uyğun olar. Çünki nəzərə almalıyıq ki, xeyli sayda məktəb müəllimi və məktəbdə işləyən texniki heyət məhz bu nəqliyyat növündən istifadə edir. Bölgələrlə də bağlı məsələ ondan ibarətdir ki, hal-hazırda bildiyiniz kimi pandemiya şəraitində artıq bu sahədə olan, demək olar ki, cəmiyyətin hər bir üzvü bu terminologiya ilə tanışdır. Yəni biz yaşıl zonalar, sarı zonalar haqqında danışırıq. Verilmiş bölgə o zaman yaşıl bölgə hesab edilir ki, 14 gün ərzində həmin bölgədə bir dənə də olsun yoluxma qeydə alınmayıb. Hal-hazırda Azərbaycanın bütün inzibati ərazi vahidlərində heç olmasa bir yoluxma nəzərə alınıb, yəni qeydə alınıb 14 gün ərzində. Ona görə də məhz bu səbəbdən bu müəyyən mənada bölgələrdə biz daha sürətli düşünürəm açılmağa gedə bilərik. Amma bunun üçün zəruri və şərt təbii ki həmin yoluxma hallarının daha az və daha az riskli olması ilə bağlıdır. Bir qədər də konkretləşdirsəm, yəni bir daha qeyd edim, 1 fevral tarixindən ibtidai təhsil səviyyəsində bütün ölkə üzrə təhsil müəssisələrinin fəaliyyəti qismən bərpa edilir. O cümlədən məktəbə hazırlıq səviyyəsi üzrə, o cümlədən icma əsasında məktəbə qədər qruplar. Növbəti həftələr dedikdə biz yəqin ki hər həftənin birinci günü, çünki dərs cədvəlinə görə biz həftənin ortasından yox, daha çox üstünlük veririk həftənin əvvəlindən başlamağa. 8 fevral və 15 fevral tarixi ilə bağlı da mümkün dərəcədə təbii ki təhsil naziri olaraq biz başa düşürük ki verilmiş vəziyyətdə həm valideynlər, həm müəllimlər, həm təhsil ictimaiyyəti, həm insanlar müəyyən mənada bu vəziyyətdən o qədər də məmnun deyillər. Amma biz eyni anda başa düşməliyik ki hər hansı bir açılışlar və yaxud onlar düşünülmüş və vaxtında edilmirsə qısa müddətdən sonra yenə qapanmalara qayıd edilirik. Ona görə məqsəd mümkün dərəcədə, yenə də nə qədər mümkündürsə bu qeyri müəyyənli şəraitində mümkün dərəcədə məktəbləri dayanıqlı bir formatda yəni təhsilə qaytarmaqdır. Yəni tələsik açılışlara gedib sonra tələsik bağlanışlar etməmək də bizim vəzifələrimiz və məqsədlərimiz sırasındadır. Mən bir məsələni istərdim xüsusi qeyd edim. Yəni bu məsələ ilə bu qədər, sonra ikinci blok biz təbii ki həm sosial mediadan, həm digər
media vasitələrindən müvafiq ictimaiyyəti narahat edən məqamları nəzərdə saxlayırıq. Onları ola bilər ki, hər gün və hər an reaksiya verə bilməsək də bu fürsətdən istifadə edib bəzi məsələlərə istərdim ki, münasibət bildirim. Deməli, birinci məsələ, niyə həftədə 3 dəfə sualı tez-tez verilir? Mən bunu xüsusi qeyd etmək istərdim ki, həftədə 3 dəfə o dərslərin açılması zərurətdən irəli gəlir. Yəni, nəzə, hansı zərurətdən izah edib? Bildiyiniz kimi, Ümumdünya Səhiyyə Təşkilatının sosial məsafə ilə bağlı əsas tövsiyələrindən biri insanlar arasındakı məsafənin minimal 1 metr yarım, 1 metr olmasıdır. Bizim kontekstdə bunun elə bir fərqi yoxdur. Çünki bir partada 2 şagird otura bilmir faktiki olaraq. Çünki məsafə çox sıx olur. Siz eyni statistikanı bununla bağlı deyəcəm. Yəni, hər yerdə eyni statistika yoxdur. Amma ümumilikdə, yəni istər siniflərin ölçüsü baxımından, istər məktəblərin ölçüsü baxımından, istər müəllimlərin sayı baxımından, istər partaların sayı baxımından, digər maddi texniki baza baxımından, yəni siniflər bölünürsə, artıq həmin siniflərdə həftədə 5 dəfə tədris keçmək mümkün olmur. Yəni fiziki olaraq mümkün olmur. Çünki uşaqların bəzi bilirsiniz ki, təhsil müəssisələri 2 növbəli fəaliyyət göstərir. Yəni orada biz qrupları 2 yerə böldükdə faktiki olaraq məktəbi 4 növbəli edə bilmirik. Yəni bunu da başa düşmək lazımdır və sonra elə 5-ci, 9-cu siniflər gələndə, 10-cu, 11-ci siniflər gələndə bu sıxlıqlar bir qədər də artır. Pandemiya şəraitində ən vacib göstərici sıxlığın idarə edilməsidir və bu sıxlıqdan, yəni qətiyyən həftədə 3 dəfə olmaq seçimi bunu hansısa bir yenilik, innovasiya və yaxud da yaradıcılıq məhsulu kimi yox, zərurətdən gələn bir məsələ kimi düşünürəm qəbul etmək lazımdır və təbii ki, həmin sıxlıqlarla bağlı həmin sosial məsafələrlə bağlı vəziyyət yaxşılaşarsa siniflərin ənənəvi təhsilə qayıtması da sürətlənər. Amma burada həqiqət nədən ibarətdir? Həqiqət bundan ibarətdir ki, heç də bizim bütün məktəblərimizdə bu sıxlıq əmsalları eyni deyil. Yəni, Azərbaycanda hal-hazırda mövcud olan 85.600 təxminən sinifdən 49.000-də və ya 57%-ində şagird sayı 20 nəfərdən azdır. Digər 19.000 təxminən 20.000 sinifdə şagird sayı 21-25 nəfər arasındadır. Yəni bu nə deməkdir? Bizim orta hesabla 80% şagirdimiz sinifdə 25 və ya daha az uşaqla birlikdə oturur. Yəni bizim 40 nəfər və daha çox olan siniflərimizin sayı vurtut 311 sinifdir. Bu isə bütün siniflərin 0,4%-ni təşkil edir. Yəni Azərbaycan təhsilində biz dəfələrlə bunu demişik. Sosial mediada bəzən sinif sayında, sinifdə çox uşaq olması çox qabardılır. Aydın məsələdir ki, bunda insanlar narazıdır ki, 40 nəfərdən çox niyə sinifdə uşaq var, amma yəni biz makro səviyyədə baxırıqsa, Azərbaycan ümumi təhsil sistemində cəmi 0,4% sinifdə və ya 311 sinifdə ki, burada da uşaqların 0,9% oxuyur, faktiki olaraq şagird sayı 40-dan yuxarıdır. Yəni bizim o siniflərdə ciddi problemimiz olacaq, çünki bu kiçik problemdir. 99,6% məktəblə bağlı bizim elə bir ciddi problemimiz bugün yoxdur. Ona görə mən istərdim ki, bu məsələyə toxunum. Yəni, bir həftədə 3 dəfə hibrid model heç də hansısa ya mənim, yaxud mənim hansısa həmkarımın dediyim kimi yaradıcı təfəkkürünün məhsulu deyil. Bu daha çox verilmiş vəziyyətdə bizim üz-üzə qaldığımız situasiyadan çıxış yoludur. Və təbii ki, biz istəyirik ki, bu istiqamətdə ən optimal həll yollarını tapaq. Və bununla da bağlı müxtəlif təkliflər olarsa, müxtəlif yanaşmalar olarsa, onların da müzakirə edilməsinin tərəfdarıyıq. Eyni zamanda biz əgər sıxlıqla bağlı danışırıqsa, sıxlıqdan başqa təbii ki, ən böyük suallardan biri internet bağlantısı məsələsidir. Burada mən düşünürəm, Azərbaycan təhsilinin iki hekayəsi var və bu hər iki hekayəni istərdim indi sizə nəql edim, danışım. Hekayənin birinci hissəsi, yəni hekayə dediyim, yəni həqiqətin bəlkə də bir hissəsi ondan ibarətdir ki, ötən ilin yanvar ayı ilə müqayisədə, hətta nəinki yanvar, bəlkə fevral ayına, bir ildən də çox qısa müddət ərzində Azərbaycan təhsilində
İKT'nin tətbiqi ilə bağlı mən tam səmimi olaraq düşünürəm ki, əsaslı dəyişikliklər baş verib və bu dəyişikliklər müəyyən mənədə təbii ki, zərurətdən irəli gəlib. Bu baxımdan hal-hazırda təhsil alanlardan 1 milyon 400 min nəfərdən çox təhsil alanın belə deyək, təhsil platformasında özünə məxsus belə deyək, kabineti var, öyrənmə mühiti var, qeydiyyatdan keçir. Təhsil verənlərin 128 min, yəni bizim təxminən 150 min təhsil verənimiz varsa, onun 128 min artıq bu qeydiyyatdan keçir. Başqa bir məsələ aktiv istifadəçi sayıdır ki, yəni aktiv istifadəçi sayı ən azı həftədə bir dəfə həmin platformadan istifadə edə bilib, deyək, ən azı. Bu insanların sayı 1 milyon 170 min nəfərdir. Həftəlik dərslərin sayı yanvar ayında 6 milyon 200 min olub. Yəni 6 milyon 200 min həftədə onlayn dərs keçmək bir il bundan qabaq bunun heç 10% bizim təhsil sistemimizə aid deyildi. Mən bunu niyə xüsusi qeyd edirəm? Çünki sizin və ictimaiyyətin diqqətini ona yönəltmək istəyirəm ki, bu 6 milyon dərsin keçilməsində Azərbaycan müəllimlərinin, Azərbaycan təhsil verənlərinin düşünürəm böyük əməyi var və onlara öz adımdan təbii ki və Təhsil Nazirliyindən təşəkkürümü bildirmək istəyirəm. Eyni zamanda ali təhsildə də o cümlədən 37 ali təhsil müəssisəsi MSTIMS-ə qoşulub və 125 minə yaxın insan burada ali təhsilə qoşulub. Onu da deyim ki, hər bir deməli, təhsil şəbəkəsinə qoşulan, öyrənən, təhsil alan və ya təhsil verən 50 megabayt pulsuz e-mail, o cümlədən 1 terabayt pulsuz saxlanıcı əldə edir ki, bu da öz-özlüyündə, yenə deyirəm, bir il bundan qabaq biz bunların təxminən onda birini belə təsəvvür edə bilməzdik. Bu bizim bir tərəfimizdir və mən düşünürəm ki, həqiqi mənada hər birimiz bu uğur hekayəsi ilə və yaxud da bu əldə edilmiş nailiyyətlə müəyyən mənada bu sevindirici haldır. Çünki bu irəliyə bir addımdır. Kifayət qədər də böyük addımdır. İkinci məsələ, biz başa düşürük ki, anlayırıq ki və görürük ki, çünki onlayn təhsilin, yəni təhsil şəbəkəsinin mövcudluğu bizə imkan verir ki, nə qədər uşağın qoşulmamasını, nə qədər müəllimin bundan istifadə edə bilməməsini, hansı çətinliklər yaşadıqlarımızı biz də müşahidə edirik və görürük. Yəni, bunu istərdim ki, belə qəbul etməsin ictimaiyyətçi, bizim bundan xəbərimiz yoxdur və yaxud biz bunu danırıq. Sadəcə olaraq, verilmiş şəraitdə yenə də həmin, yəni bu müəyyən mənada bizim o ikinci hekayəmizdir və problemli hekayəmizdir ki, həqiqətən də verilmiş şəraitdə bəlkə də minlərlə, on minlərlə şagird bugün keyfiyyətli təhsillə təmin edilə bilmir. Biz bunu başa düşürük. Bunun üçün nə edə bilirik? Sualı çox vacibdir və yaxud nə edə bilərik? Məncə bu yenə də bizim hamımızı düşündürən sual olmalıdır. Bu sual ayrı-ayrı fərdlərin sualı deyil. Bu mənada təbii ki, mən istərdim teledərsləri xüsusi olaraq qeyd edim. Çünki teledərslər format olaraq heç olmasa minimum olsa da həmin şagirdə davamlı təhsildən yayınmamağa imkan verir deyə düşünürəm. Yəni, teledərslərin olmamasından olması həmişə yaxşıdır və bu yəni bu da yüzlərlə insanın əməyi nəticəsində ərsəyə gəlir və rəqəmlərə baxsaq, bizim 2000, deməli, sentyabr ayının yanvar ayından 3130 teledərs şagirdlərimizə təqdim edilib. Bu teledərslərə ümumilikdə 12 milyondan artıq baxış olub. YouTube kanalında, video az saytında isə eduaz saytında 6.5 milyon baxış olub. Yəni, bunlar kifayət qədər istifadə olunan resurslardır. Yəni, deməyim ondan ibarətdir ki, əgər bu teledərslərə yalnız internet üzərindən 12 milyon insan baxıbsa, yəqin ki, televiziya 12 milyon insan yox, 12 milyon dəfə baxılıbsa, televiziya tərəfindən dəfələrlə daha çox insan baxıb və bu daha çox dəfələrlə daha çox öyrənmə deməkdir. Və biz bunu da uğur hekayəsi kimi düşünürəm qəbul etməliyik. Təbii ki, bu arzu edilən bir şey deyil. Distant təhsil İstərdim ki, keçən dəfə də biz bu arada danışdıq. Distant təhsil bugün bizim seçimimiz yox. Daha çox verilmiş vəziyyətdə ən mümkün yaxşı həll yoludur. Yəni, bundan yaxşısının olmaması ilə dəfələrlə, yəni, demişik və yaxud da əgər
mən düşünürəm bir neçə səviyyədə bu məsələ həll oluna bilər. Təhsil Nazirliyi olaraq bizim verilmiş problemə cavabımız teledərslər, virtual təhsil platforması, o cümlədən də məktəb səviyyəsində, müəllim səviyyəsində yüzlərlə, minlərlə, on minlərlə insanın həmin şagirdlərin öyrənməsi üçün ardıcıl və davamlı olaraq atdıqları addımlar olub və mən bir daha həmin müəllimlərə öz minnətdarlığımı istəyirəm bildirim. Başqa bir məsələ, təbii ki, bunu da biz qeyd etmişdik bu həftələrdə, elektron dərsliklərdən istifadə faizi, istifadə yəni sayı ötən ilin eyni vaxtı ilə iki dəfə artıb və bizim şagirdlərimiz 4 milyondan artıq dəfə elektron dərsliklərə müraciət ediblər bu müddət ərzində və oxunan səhifələrin sayı 30 milyondan artıq olub. Yəni, əslində, distant təhsil bizə nəyə imkan verib? Biz bütün proseslərin indi ölçülə bilən, statistik, rəqəmləşə bilən bir formatı ilə üzrəyik. Yəni, biz Azərbaycanda müəllimlərin, nə qədər müəllim elektron dərs deyibsə, bütün o dərslər bizdə prinsip etibarilə həmin o şəbəkədə toplanılır. Həmin müəllimlərin fəaliyyətini izləmək, həmin müəllimlərin ehtiyaclarını müəyyən etmək baxımından da bu çox faydalı bir resursdur deyə düşünürəm. O ki, qaldı təhsilin keyfiyyəti ilə bağlı məsələlərə. Təbii ki, belə hallarda ən böyük problem və ən böyük zədə və yaxud təsirlər, mənfi təsirlər sosial nöqtəyi nəzərdən daha aşağı imkanları olan təbəqələrə dəyir. Bu, həmişə dünyanın hər yerində belədir. Yəni, bu, sırf Azərbaycan kontekstində deyil. Nə mənada? Uzqar kəndlərdə, uzqar yerlərdə yaşayan insanlar, tələbələrimiz, şagirdlərimiz bu situasiyada özlərini təbii ki, daha az dəstək görmüş hesab edirlər deyə düşünürəm. Müsbət və mənfi cəhətlərdən danışdıqda, hal-hazırda bunu qiymətləndirmək çox tezdir deyə düşünürəm. Yəni, təhsilin keyfiyyəti hansı istiqamətə gedib. Güman edirəm ki, təhsilin keyfiyyəti yəqin ki, verilmiş vəziyyətdə, yəni artıq bir ilə yaxın bu vəziyyətin davam etməsi fonunda qarşınıza çıxıb demək ki, əsaslı şəkildə müsbət istiqamətdə dəyişib düzgün olmaz. Amma eyni zamanda da yenə də daha detallı və mütəxəssis nöqtəyi nəzərindən məsələyə baxsaq, bəzi məsələlərə diqqətinizi istərdim ki, yönəldim. Bilik və bacarıqlarla bağlı fevral ayında dərslər bərpa ediləndə, həmkarım Vəfa xanım bu barədə daha çox məlumat verəcək, qiymətləndirilmələr keçirilərək biz bu barədə daha yaxşı biliyə malik, yəni məlumata malik olacaq və həmin məlumatlardan istifadə edərək həm ictimaiyyətin məlumatlandırılması, həm də gələcəkdə hansı müdaxilələr etməklə boşluq mövcud olan, yaranmış boşluqları necə doldura bilər ilə bağlı bir fəaliyyət planı ilə ictimaiyyət qarşısına çıxmağı düşünürük və planlaşdırırıq. Təbii ki, ən böyük belə deyək, problem və ən böyük zərər, təsir, mənfi təsir düşünürəm kifayət qədər aşağı yaşlı, yəni ibtidai sinif və daha aşağı yaşlı qruplarında olan uşaqların sosial emosional inkişafına dəyib. Çünki qapalı şəraitdə olmaları, digər dostları ilə, sinif yoldaşları ilə bir yerdə olmamaları bu kifayət qədər çətin bir vəziyyətdir. Amma eyni zamanda da bunun da aradan qaldırılması ilə bağlı daha dəqiq ölçmələr aparılandan sonra, çünki bu hindi fərziyyədir, amma biz bunun nə qədər hansı səviyyədə olması ilə bağlı yəqin ki, daha elmi araşdırmalar aparıb geriyə qayıdacaq. Eyni zamanda mən artıq o cümlədən müəllimlərimizin emosional vəziyyəti də bizim üçün kifayət qədər önəmli məsələdir. Belə ki, müəllimlərimiz üçün də verilmiş şərait bir o qədər onların uyğunlaşdığı şərait deyildi. Buna qədər müəllimlər ayrı-ayrı otaqlarda, ayrı-ayrı məktəblərdə dərs deyəndə onların fəaliyyətini heç kim görmürdü. Amma bugün istər təhsil naziri, istər valideyn, istər hamı bunu görür, çəkir, saxlaya bilir və s. Yəni, bu emosional olaraq da asan bir situasiya deyil. Çünki biz həmişə kimisə qınayamağı qınaya bilərik, amma bu nöqtəyi nəzərdən özümüzə həmin adamın yerinə qoymağı da bacarmalıyıq deyə düşünürəm. Bu mənada növbəti məsələ
müsbət yenə də məsələlərdir ki, yenə də bunlar fərziyədir. Amma bu fərziyələrin nə qədər həqiqət olması ilə bağlı yəqin ki, daha dərin araşdırmalara ehtiyac var. Biz cuman edirik ki, yəni bu cumandır, yəni bunu fakt kimi xahiş edirəm, təqdim etməyin ki, bu dövr ərzində şagirdlərin zərurətdən irəli gələrək müstəqil öyrənmə bacarıqlarında əsaslı şəkildə olmasa da müəyyən müsbət dinamika müşahidə etmək olar. Çünki istər-istəməz şagirdlər müstəqil öyrənməyə verilmiş vəziyyətdə sövq ediliblər və həmin vəziyyətdə ümid edirik ki, bu müsbət dinamika baş verib. Amma yenə deyirəm, bu ümiddir, cumandır və bunun hələ ki fakt olaraq təsdiqi yoxdur. Və nəhayət İKT bacarıqları ilə bağlı mən qeyd etdim. Yəni tam əminliklə deyə bilərəm ki, istər ailələr üçün, istər məktəblər üçün, istər məktəb rəhbərləri üçün, istər müəllimlərimiz üçün bu situasiya əsaslı şəkildə irəliyə atılan bir addımdır. Növbəti məsələ, bu da çox geniş deməli müzakirə olunan məsələlərdən biridir. Ali təhsildə təhsil haqları və verilmiş şəraitdə təhsil haqları ilə bağlı olan məsələlərə münasibət. Mən istərdim burada da sizin diqqətinizi ilk növbədə statistikaya yönəldim, rəqəmlərə yönəldim. Çünki rəqəmlər həmişə daha obyektiv reallığı əks etdirir deyə düşünürəm. Təbii ki, həmin rəqəmlərin müxtəlif şəkildə izahı və yaxud da interpretasiyası ola bilər. Amma mən indi ilk növbədə istərdim rəqəmlərə diqqət yönəldim. Azərbaycanda təxminən 182 min tələbə ali təhsil alır hal-hazırda. Onlardan 167 mini, bunlar təxmini rəqəmlərdir. Yəni, mən hər dəfə 10 minli səviyyəsində yuvarlaqlaşdırıram, minli səviyyəsində. 167 min tələbəmiz bakalavr, 15 min tələbəmiz magistr təhsil alır. Təhsilin maliyyələşməsinə gəldikdə 167 min tələbədən 65 min 100 nəfəri təxminən dövlət sifarişi əsasında təhsil alır. Bundan başqa dövlət hesabına təhsil alan tələbələrimiz var. Bunlar kimlərdir? Yəni, əsasən məcburi köçkün ailələr və digər ailələrdən olan və digər sosial təbəqəyə aid olan ailələrdən olan insanlardır ki, 16.500 nəfər də bura daxildir. Bu, bakalavr səviyyəsindədir. Və nəhayət 11.500 nəfər tələbiyə isə bu il ölkə rəhbərliyinin xüsusi belə deyək, sərəncamı ilə və tapşırığı ilə sosial yardım göstərilmişdir. Ümumilikdə tələbələrin sayı təxminən 93.100 nəfər edir ki, bu da 55-56% edir. Yəni, bu nə deməkdir? Bu gün ali təhsil alan tələbələrin 100-dən 56-sı dövlət hesabına tam təhsil alır. Yəni, ona görə dövlətin ali təhsilin maliyyələşməsindəki rolu əksəriyyət təşkil edir. Yəni, əksəriyyəti 50%-dən yuxarı tələbə dövlət hesabına təhsil alır. Eyni zamanda onu da qeyd edim ki, son illərdə dövlət sifarişi ilə bağlı olan yerlərlə bağlı müsbət dinamika biz müşahidə edirik. Belə ki, yenə də müvafiq sərəncamlar və tapşırıqlar əsasında 2015-16-cı il tədlisi ilə müqayisədə 92% daha çox tələbə dövlət sifarişi yerinə layiq görülüb. Yəni, bunu mütləq rəqəmlərlə mən desəm, əgər bizim 2015-2016-cı ildə 11.799 yalnız dövlət sifarişimiz olubsa, yəni dövlət sifarişi o demək ki, uşaq pulsuz oxuyub, sadə şəkildə desək, 2020-2021-ci ildə bu rəqəm 22.681 olub. Yəni bu yalnız dövlət sifarişi sayılardır. Yəni bu mənada bu rəqəmlər mənə görə, ən azı mənim anladığım bundan ibarətdir ki, hal-hazırda birinci kursda oxuyan şagirdlərin təxminən, yəni biz koronavirus pandemiyasından bağlı ödənilmiş sosial müavinəti də nəzərə alsaq, 60%-dən artıq birinci kurs tələbəsi dövlət hesabına bütün təhsili ödənilir. Yəni, bu adamların nəzəri olaraq təhsil haqqı problemi olmamalıdır, çünki onu dövlət ödəyir. Yerdə qalan 40% tələbənin də hər birinin belə bir problemli olmasını güman etmək düz deyil və eyni zamanda mən istərdim izah edim ki, təbii ki, yenə də bu hekayənin yaxşı tərəfidir. Biz başa düşürük və bilirik ki, verilmiş situasiyada bizim xeyli sayda tələbəmiz ola bilər ki, onlar verilmiş şəraitdə təhsil haqlarını ödəmək ilə bağlı çətinlik çəkirlər. Yəni, bunun mən dalmaq tərəfindən gəlmirəm. Mən sadəcə olaraq verilmiş problemin həcmini düzgün şəkildə istəyirəm izah edim ki, bizim əksər tələbəmizin nəzəri olaraq təhsil haqqını ödəmə problemi olmamalıdır.
Çünki 60%-dan artıq tələbənin birinci kursda və ümumilikdə magistr səviyyəsində də bu göstərici 56%-dir. Yəni 8400 tələbə 15000-dən müqayisədə dövlət tərəfindən ödənilir. Yaxşı, nə etmək olar, nə etmək olmaz. Çünki bəzi hallarda təbii ki, və burada da bizim, məni düz başa düşün, hər hansı bir indi qınaq mövqeyindən çıxış etmirəm, amma istərdim ki, izah mövqeyindən çıxış edim ki, nələri niyə etmək olar, nələri niyə etmək olmaz. Bəzi hallarda təhsil haqlarının ümumiyyətlə ləğv edilməsini və yaxud da bütün ali təhsilin dövlət tərəfindən ödənilməsi fikir səslənir. Burada biz çox diqqətli olmalıyıq, çünki başa düşməliyik ki, bugün dövlət sifarişi və pulsuz oxumaq deyə hüququ iki əsasda verilir. Dövlət bunu bir bacarıqlarına görə insanlara verir, yəni daha çox bal yığan tələbə pulsuz oxumaq hüququ əldə edir. Eyni zamanda da ehtiyac meyar üzərindən verir, yəni sosial meyar üzərindən əgər həmin ailəyə aid olan uşaqdırsa, onun təhsilini dövlət ödəyir. Bunun tamamilə dövlət tərəfindən ödənilməsini biz o sistemə keçiriksə, bu o deməkdir ki, biz ümumiyyətlə rəqabət prinsipindən imtina edirik. Yəni o mənada ki, verilmiş abituriyent hansı mənada və nə üzərində rəqabət aparmalıdır bu abituriyent baxımından. Universitet baxımından baxaq. Bugün universitetlər daha yaxşı olmağa çalışırlar ki, dövlət sifarişində olan tələbələri cəlb etsinlər. Əgər universitet üçün bunun heç bir fərqi yoxdursa, yəni olsuz da, yəni bu olduqca mənə də gəlir ki, vacib məqamlardır və biz emosional davranıb müəyyən mənada bu cür emosional qərarlar yox, daha dərin və təhsil siyasətinin uzun müddətli hədəflərinə çatan qərarlar da verməliyik və yaxud bu qərarları başa düşməliyik. İkinci məsələ təhsil haqlarının məbləği ilə bağlı olan məsələdir. Mən istərdim burada da bəzi məsələləri qeyd edim. Bildiyiniz kimi təhsil haqları Azərbaycanda xeyli vergi güzəştlərinə əsasında aşağı olan bir qiymətdir. Yəni təhsil haqqı ilə təhsilin keyfiyyəti arasında yəqin ki əlaqəni xüsusi olaraq vurğulamağa ehtiyac yoxdur. Yəni çox sadə bir misal üzərində desəm ki, bu gün əgər təhsil haqqı orta hesabla 2500 manatdır Azərbaycan ali təhsil müəssisələrində bakalavr səviyyəsi üzrə, bəzi regional ali təhsil müəssisələrində bu hətta daha aşağı qiymətdir, deyə 2000 manatdan da aşağıdır. Yəni bundan da aşağı qiymətdə biz əgər biz nə istəyirik sualı çox vacibdir, istərdim bunu başa düşək. Çünki təbii ki, ali təhsilin qiyməti 500 manat olarsa, daha çox adam ali təhsil almış olacaq. Amma bizə o ali təhsilli insanlar uzun müddətli vədədə iqtisadiyyatımıza və bizim gündəlik rifahımıza hansı əlavə dəyəri qatacaqlar sualı məncə daha vacib sualdır. Ona görə də, yaxşı, bunların ikisini etmək mümkün deyilsə, onda nə etmək var, sual da vacib sualdır deyə düşünürəm və istərdim ki, bu barədə mən bir neçə məsələni qeyd edim ki, ya bu tələbələrin hazırki vəziyyətdən çıxması üçün və gələcəkdə belə hallar baş verəndə nə, hansı alətlərdən istifadə edə bilərik baxımından da müəyyən məsələlərə aydınlıq gətirim. Birinci, mənim tam əvvəldən qeyd etdiyim kimi, bu problemin olmasını qəbul etmək çox vacibdir, bu problem var və bizim yəqin ki müəyyən sayda, amma əksəriyyət olmayan sayda tələbəmizin ödəmə problemi var. Birinci mənada məncə bunun həll yolunu ali təhsil müəssisələri ilə ümumi bir uzlaşmada, yəni mən istərdim ki burada səlahiyyətlər və müəyyən mənada imkanlar məsələsi var, amma hər hansı bir formada bunu fərdi qaydada baxmaq daha uyğundur. Nəinki ümumilikdə sistem, çünki hər bir hal özü-özlüyündə başqa bir haldır. Kiminsə bir hissəsini ödəmək imkanı olmur, kiminsə ümumiyyətlə ödəmək imkanı yoxdur. Yəni bunu mənə görə bu həll yolu bir həll yoldur. İkinci məsələ çox vacib məsələdir ki, bu il yeni başlayıb, amma bu il ərzində biz təhsil kreditləri ilə bağlı həm hökumət, həm parlament arasında çox faydalı bir əməkdaşlığın nəticəsi olaraq təhsil kreditlərinin belə deyək, təqdim edilməsi haqqında planlarımız var və Azərbaycan Respublikasının dövlət büdcəsində bununla bağlı 80 milyon manat nəzərdə tutulub. Təhsil kreditlərinin də düşünürəm ki, həm ali təhsilin əlçatan olması, həm də bu tipli problemlərlə üz-üzə qaldıqda həll yolu olduğunu düşünürəm. Eyni zamanda məsələnin bir dəyər tərəfi də var ki, onu da xüsusi qeyd etmək istərdim. Yəni sosial məsuliyyət məsələsi və dövlətdən olan gözləntilər məsələsi ki, sonda həqiqətən də vətəndaşlarımızın həm koronavirus zamanı davranış, yəni bunu qətiyyən günahlandırmaq və məsuliyyəti boynundan atmaq mənasında demirəm. Sadəcə olaraq
bu həqiqət həqiqətdir ki, yəni az mənim həqiqətimdir ki, vətəndaşlarımızın sosial məsuliyyətli davranışı olduqca məsələ və kredit bu mənada daha düzgün alətdir deyə düşünürəm. Çünki kreditlərin iki istiqamətdə olmasını düşünürük. Biri sosial kreditlər. Sosial kreditlər daha çox daha aşağı sosial gəlirləri olan ailələrin övladlarına verilən kreditlərdir. Bunlar faizsiz kreditlərdir. Və eyni zamanda ümumi orta göstəricisi yuxarı olan, yəni bacarığına görə verilən kreditlər. Yəni, ümumiyyətlə bu və ya digər hansısa dəyərin, təqaüdün, pulun, nə bilim, hədiyənin verilməsi üçün ən vacib məsələ şərtdir, meyar olmalıdır. Çünki biz başa düşməliyik ki, bu məhz bizim cəmiyyətdə rəqabəti irəli apara, yəni rəqabəti yarada bilər və inkişaf rəqabətdən əsaslı şəkildə asılıdır. Ona görə istər kreditlər, istər dövlət sifarişi, istər digər məsələlərdə biz bir tərəfdən əgər rəqabəti təşviq ediriksə, təbii ki, qeyd etdiyim kimi, bakalavr səviyyəsində 16.500, magistr səviyyəsində isə 1.100 nəfər məhz sosial nöqtəyi nəzərdən dövlətdən maliyyə alan qrupa daxildir. Başqa bir məsələ, bizdə yəqin ki, maraqlı məsələlərdən biri vaksinasiya ilə bağlı olan məsələdir. Vaksinasiya ilə bağlı yenə də həmkarlarım düşünürəm bir çox məsələlər aydınlıq gətirəcəklər. Vaksinasiya ilə bağlı qısa olaraq onu demək istərdim ki, təbii ki, yenə də biz istənilən prosesə həmişə zaman oxunda baxmalıyıq. Əgər yay aylarında biz ümumiyyətlə vaksinasiya ilə bağlı hər hansı bir məlumata və fikrə malik deyildiksə, 2021-ci ilin yanvar ayında artıq vaksinasiya olunmuş vətəndaşlarımız, soydaşlarımız var ki, bu proses başlayıb və burada yenə də bizim davranışımızdan və bu məsələyə münasibətimizdən çox şey asılı olacaq deyə düşünürəm. Təhsil Nazirliyi olaraq inandığımız bundan ibarətdir ki, həm düzgün davranış, yəni maskaların taxılması, həm sosial məsafənin gözlənilməsi və s. fonunda bu məsələlərlə yanaşı, həmçinin müvafiq deyək, plana uyğun olaraq 50 yaşından yuxarı müəllimlərimizin vaksinasiyası da situasiyaya çox yaxşı təsir edən faktorlardan biridir. Təbii ki, vaksinasiya könüllü keçirilir, bu ayrı bir mövzudur, amma burada sosial məsuliyyət tərəfi və məsələyə emosional yox, şayələr əsasında yox, sosial mediada yumor xarakterli videolar əsasında yox, elmi əsasında yanaşsaq, məsələmizi tez həll edib həyatımızı daha sandaşdıraraq deyə düşünürəm. Ona görə də mən rəqəmləri sadəcə olaraq deyim ki, Bakı, yəni hal-hazırda Təhsil Nazirliyi vaksinasiya oluna biləcək müəllimlərin siyahısı hazırdır, məktəb-məktəb. Yəni biz bu siyahıdan yoluxmuş şəxslərin deməli sayını çıxırıq və həmin, yəni təbii ki, bizim səhiyyə tərəfindən olan həmkarlarımızla bircə bu məsələni həyata keçirəcəyik və mənə görə son mənim tərəfdən məsələ, sonra sözü öz rəqəmləri qeyd edeyim. Deməli, hal-hazırda bizdə Bakı-Sumqayıt Abşeron 16.698 nəfər, bölgələr üzrə 32.657 nəfər müəllim ümumi təhsil, yəni üzrə müəllim 50 yaşından yuxarıdır və bu adamların vaksinasiya olunmasını biz ciddi şəkildə tövsiyə edirik və gözləyirik, çünki məhz həmin adamların yoluxması zamanı istər hospitalizasiya baxımından, yəni istərsə də ölüm hallarına artım baxımından bu qrup ən riskli qrupumuzdur. Təbii peşə təhsili, ali təhsillə də bağlı mövcud rəqəmləri bilirik və nəhayət son məsələni istərdim qeyd edim və sonra sözü həmkarlarıma ötürüm. Son məsələ proses zamanı təbii ki, Təhsil Nazirliyi bir məsələni qeyd edim. Bunlar texniki səslənsə də vacib məsələlərdir. Özəl təhsil müəssisələri də dövlət müəssisələrinin, yəni Təhsil Nazirliyinin qəbul etdiyi və yaxud formalara uyğun olaraq təhsili davam etdirməlidirlər. Yəni, biz burada hansısa bir ayrılıqlara indi yol vermirik. Birinci məsələ, valideynlər öz övladlarını verilmiş şəraitdə əgər məktəbə göndərməyə müəyyən mənədə riskli hesab edirlərsə, teledərslər bu tədris ilinin sonuna qədər davam ediləcək. Ona görə teledərslərdən və əgər bu və ya digər formada, digər onlayn resurslardan istifadə edə bilərlər. Üçüncü məsələ ondan ibarətdir ki, məktəblər açıldıqdan sonra Rüstəm müəllim buradadır, məktəblinin dostu layihəsi çərçivəsində Bakı, Sumqayıt, Abşeron və bütün bölgə üzrə biz çox ciddi və işləyən mexanizmlər əsasında gigiyena və epidemiologiya mərkəzləri ilə
yaxşı Səhiyyə Naziri ilə münasibətlərimiz yaranıb. Bu prosesdə hər gün biz həm yolxan şagirdləri, həm yolxan müəllimlər haqqında məlumatı ictimaiyyətə təqdim edəcəyik. Düşünürük ki, bu çox vacib məlumatdır, yəni başa düşmək üçün ki, nə baş verir. Amma eyni zamanda da xahişimiz və gözləntimiz bundan ibarətdir ki, bəzi hallarda bu rəqəmlər əsassız şəkildə təqdimat problemi yaradır. Məsələn, ölkədə çox şərti rəqəmində deyirəm, 300 adam yoluxursa, onun 20 nəfəri şagirddirsə, bu gün 20 nəfər şagird koronavirusa yoluxdu başlığının, inanmıram ki, Azərbaycan təhsilinə və yaxud da pandemiyanın gedişatına bir müsbət təsiri var. Sadəcə olaraq bu nəzərə alınmalıdır ki, bu yoluxmaların əksəriyyəti evlərdə valideynlərdən olur, yəni məktəbin daxilində olmur. Onu qeyd edim ki, birinci mərhələdə bizim şagirdlər arası yoluxma bir dənə də olsun kütləvi yoluxma halı baş verməmişdir. Yalnız müəllimlər arasında iki halımız kifayət qədər belə deyək ciddi halımız var idi. Biri Quba rayonunun Qamqam kəndində, bir də Bakı şəhərinin məktəblərinin birində ki, biz kütləvi yoluxma hallarını qeyd etmişdik. Ona görə müəllimlər daha riskli qrup olaraq bizim üçün görünür və yuxarı sinif şagirdlərinin, 5-ci, 9-cu sinif şagirdlərinin məsələn fevral ayının 1-dən bölgələrdə məktəbə qayıtmamasının səmimi əsas səbəblərindən də biri budur. Çünki hal-hazırda dediyim kimi ayrı-ayrı bölgələrdə, inzibati bölgələrdə bizdə yoluxma halları son 14 gündə hər bir bölgədə olduğu üçün kifayət qədər riskli qiymətləndiririk bu vəziyyəti və məktəblərin 5-ci, 9-cu sinif açılığında daha çox sayda müəllimin həm bölgələr arası, həm məktəb daxili hərəkəti və təması yaranır ki, bu müəyyən mənada tərəfimizdən riskli qiymətləndirilir və ona görə bir qədər gözlədikdən sonra növbəti həftələrdə, dediyim kimi növbəti həftələr fevral ayının 15-inə qədər olan həftələrdir. Sadəcə olaraq hansı ardıcıllıqda, hansı yerlərdə və hansı formatda açılmasını daha çox verilmiş pandemiya şərtlərindən asılı olaraq qərar verəcəyik deyə vurğulamaq istərdim. Diqqətinizə görə təşəkkür edirəm və sözü Vəfa xanıma vermək istəyirəm. Vəfa xanım həm məzmun, həm də summativ qiymətləndirməklə bağlı bilirəm ki, məsələlər var, onunla bağlı fikirlərini bildirsin. Buyurun Vəfa xanım, təşəkkürlər. Hörmətli həmkarlar, cənab nazirin dediklərini bir daha ümumiləşdirib demək istəyirəm ki, fevral ayının 1-dən məktəbə qədər qruplarda və ibtidai sinif səviyyəsində dərslər hibrid formada davam edəcək, distant formadan keçəcək hibrid formaya və şagird məktəb daxili sıxlığı, sinif daxili sıxlığı tənzimləmək məqsədi ilə iri məktəblərdə şagirdlər həftədə 3 dəfə şagird sıxlığı tənzimlənən məktəblərdə isə şagirdlər həmişə olduğu kimi 5 dəfə dərslərə davam edə biləcəklər. Xüsusi tövsiyəmiz ondan ibarət olubdur ki, fiziki tərbiyə dərslərinin keçirilməsində müəyyən fiziki təmasların çoxluğunu nəzərə alaraq bu dərslərin əyani formada keçirilməsi müvəqqəti olaraq dayandırılsın. Başqa bir xəbər 18 yanvar tarixli kollegiya qərarı ilə bağlı vermək istəyirdim. Bu da çünki müəyyən suallar doğurub ictimaiyyətdə. Söhbət məktəb daxili qiymətləndirmənin distant formada keçirilməsindən gedir. Bildiyiniz kimi Nazirlər Kabinetinin sentyabrda verdiyi qərarda təhsil dayandırılsın ifadəsi yox idi. Təhsil distant formada davam etdirilsin ifadəsi var idi. Və ölkənin müxtəlif yerlərində bu proses ya hibrid formada, ya distant formada düzdür, vətən müharibəsi dövründə tamamilə dayandı. Amma bu artıq bərpa olunub və proses gedir. Teledərslər nəzərinizə çatdırım ki, vətən müharibəsi dövründə də davam edirdi və vətən müharibəsi haqqında məlumatları üzvü şəkildə hər bir fənn haqqında mövzuya daxil edilmişdi. Əgər təhsilimiz distant formada davam etmişdirsə, bütün mənfi və müsbət xüsusiyyətləri ilə birlikdə bu prosesin, bu distant öyrənmə prosesinin distant formada olsa da qiymətləndirilməsi labüddür. Bu barədə biz dəfələrlə məlumat vermişdik həm yerli təhsil idarə etmə orqanlarına, həm də ictimaiyyətə
və öz övladlarını məktəbə göndərməkdən ehtiyat edən valideynlərlə imzalanan iltizam formasında da belə bir bənd var idi ki, əgər valideyn şagird övladını məktəbə getməsindən ehtiyat edirsə, onda o öz üzərinə məsuliyyət götürür ki, şagirdin telə dərslərə baxmasını, müstəqil öyrənməsini və məktəbdə təşkil ediləcək qiymətləndirilmədə iştirakını təmin edəcəkdir. Demək istədiyim odur ki, məktəb daxili qiymətləndirilmənin distant formada keçirilməsi sürpriz deyildi ictimaiyyət üçün. İnsanlar, müəllimlər, şagirdlər bu haqda məlumatlı idilər. İndi yaranan sualların bir çoxu ondan ibarətdir ki, bu distant virtual məktəbdə dərslərə qoşulmayan şagirdlər imtahandan necə keçəcək? Həmişə olduğu kimi bir daha təkrar edirik ki, tele dərslər məhz bu şagirdlərin mənafeyini, təhsil hüququnu qorumaq üçün yaradılmış bir layihədir və şagirdlərə minimal zəruri bilikləri verir. Bizim dərsliklər o cümlədən zənginləşdirilmiş elektron dərsliklərimiz var ki, kifayət qədər daha geniş, daha dərindən öyrənmək istəyənlər üçün dəstəkdir. Xarici, məsələn, Salman xanın Xan Akademi riyaziyyat üzrə çox unikal öyrədici resurslarından 800 ədədi video çax şəklində Azərbaycan dilinə tərcümə olunub və ondan şagirdlər istifadə edə bilərlər. Bütün bunları nəzərə alsaq, qiymətləndirmənin keçirilməsi fikirləşirik ki, normal bir haldır və o şagirdlər ki, yarım ilin sonuna qədər distant formada qiymətləndirmədə iştirak edə bilməyəcəklər. Onlar üçün şərait yaradılıb ki, növbəti bir ay ərzində və nəzərə alsaq ki, hibrid formada məktəblərdə dərslər açılacaq. Şagirdlərin məktəbə rahat şəkildə gəlib, sıxlıq gözlənilməklə, bütün epidemioloji qaydalara riayət etməklə, əyani formada qiymətləndirmədə iştirak etmək imkanları var. Biz bu qiymətləndirmənin keçirilməsində heç də gözləmirik ki, bütün şagirdlər yüksək nailiyyət göstərəcəklər. Bu ölçmə öyrənmənin labüd bir hissəsidir. Əgər öyrənmə varsa, onun qiymətləndirmə komponenti də olmalıdır ki, vəziyyəti həm şagird, həm valideyn, həm də müəllim və əlbəttə ki, sistemin özü görsün və növbəti addımlarını nizamlasın. Və müvəqqəti qaydalarda kollegiyanın təsdiq etdiyi məktəb daxili qiymətləndirmənin müvəqqəti qaydasında xüsusi əlahiddə qiymətləndirmə formal üsulları da təklif edilir ki, distant formada qiymətləndirməni daha rahat keçirmək mümkün olsun. Beynəlxalq araşdırıcıların da təklif etdiyi bir forma var ki, distant qiymətləndirmək üçün ən adekvat yollardan biri şifahi sorğu sualdır. Bu üsuldan da müəllimlər aktiv şəkildə istifadə edəcəklər. Bu qədər, sağ olun. Təşəkkür edirəm, Vəfaq xanım. Mən istərdim sözü Rüstəm müəllimə verim. Rüstəm müəllim, bildiyiniz kimi, pandemiya şəraitində həm məktəbinin dostu layihəsi vasitəsilə, həm də ümumilikdə digər adiyyatı qurumlarla birlikdə operativ qərargaha daxil olan Səhiyyə Nazirliyi və digər adiyyatı həmkarlarımızla birlikdə məktəblərdə sanitar yenilik məsələlərə nəzarət və bu məsələlərdən irəli gələn digər çağırışların həlli ilə məşğuldur. Buyurun, istəyirəm, təşəkkür. Təşəkkür edirəm, cənab nazir. Hər birinizi salamlayıram. Keçən ilin sentyabrın 15-dən biz məktəblərin açılması ilə bağlı bəzi statistik məlumatları vermək istəyirəm və bu prosesin hansı formada idarə olunurdu və bundan sonra idarə olunacaq. Onu qeyd edeyim ki, biz sentyabrın 15-dən ibtidai sinifləri açandan sonra gündəlik statistik məlumatları verməyə başladıq və cənab nazir də qeyd elədi ki, bəzi vaxtlarda o cəmiyyətdə suallar yaratdı ki, məktəblər açıldı, amma şagirdlər arasında yoluxma, müəllimlər arasında yoluxma var.
Yəni biz bu statistikanı sentyabrın 15-dən qeydiyyata başladıq. Qeydiyyatını başladıq aparmağa. Onunla bağlı bu məlumatlar gəldi. Yəni məsəl üçün demək istəyirəm ki, tutaq ki, yanvar ayının 1-də virusa yoluxmuş şagirdlərin sayı 20 nəfərdir. Yəni başa düşürsünüz ki, yanvar ayının 1-də dərslər yoxdur. Ya tutaq ki, virusa yoluxmuş işçi heyətin sayı 5 nəfərdir. Yəni bu gündəlik aprel ayında da dərslər olanda da dərslər olmayanda da bu statistika aparılırdı. Ümumi sentyabr ayının 15-dən bu günə qədər virusa yoluxmuş şagirdlərin sayı 14758 nəfərdir. Virusa yoluxmuş işçilərin sayı 7090 nəfərdir. Onu da qeyd eləmək istəyirəm ki, birinci, dördüncü, yəni ibtidai siniflərin yoluxma, ibtidai siniflər arasında, şagirdlər arasında 2246 şagird yoluxub. Bu da ümumi virusa yoluxmuş şagirdlərin cəmi 15%-dir. 5-ci, 9-cu siniflər arasında yoluxma 4411 nəfər. 10-cu, 11-ci siniflər amma 77525 nəfərdir. Bu da ümumi statistikanın 51%-dir, yəni 10-cu, 11-ci siniflər. Bu da Ümumdünya Səhiyyə Təşkilatının verdiyi o tövsiyələrdə və verdiyi məlumatlarda ki, uşaq nə qədər yaşı azdırsa, onun yoluxma və yoluxdurma onun yoluxdurması daha aşağıdır və yoluxması və yoluxdurması bu da bizim bu rəqəmlərlə üst-üstə düşür. Prosesin idarə olunmasına gələndə biz Gigiyena Epidemiologiya Mərkəzi ilə birgə və Səhiyyə Nazirliyi ilə birgə gündəlik Respublika üzrə yoluxma statistikasını götürürük və oradan hansı məktəblərdə ya hansı şagirdlər arasında ya müəllimlər arasında yoluxma qeydi alınırsa dərhal o məlumat göndərilir məktəbə o uşaq ya o müəllim təcrid olunur ondan sonra əgər bu şagird məktəbdə olubsa məsəl üçün ibtidai sinif şagirdidir tutaq ki məktəb başladı onda o sinif keçir distant təhsilə yəni ki biz bunu idarə edirik lokal olaraq hansısa bir məktəbdə COVID ilə bağlı problem yaranırsa biz onu lokal olaraq idarə edirik və saxlayırıq orada dərsləri. Yəni distanta keçirdirik. Onu da qeyd edeyim ki, böyük məktəblərdə Bakı, Sumqayıt, Abşeron məktəblərində 226 məktəbdə biz məktəblinin dostu layihəsi əməkdaşlarını cəlb eləmişik işə. Bu da məktəbdə uşaqlar məktəbə gələndə onların hərarətinin ölçülməsidir, dezinfeksiya vasitələrinin istifadəsidir, sosial məsafənin qorunmasıdır və bu proseslərə bizə məktəblinin dostları, artıq 400 nəfər məktəblinin dostu, onlardan əlavə də bir tələbə könüllülərdən də biz istifadə edirik. Yəni böyük məktəbləri biz əhatə eləmişik və ümumi 400 mindən çox şagird bu layihə çərçivəsində Bakı Sumqayıt Abşeron üzrə əhatə olunur. Vaksinasiya ilə bağlı onu deyə bilərəm ki, bizim ümumi, Cənab Nazir bəyə qeyd elədi, ümumi 50264 nəfər 50 yaşdan yuxarı olan müəllimlərimiz var. O proses də başlanacaq, yəni bunu təbiblə və Səhiyyə Naziri ilə birgə bu proses gedəcək, amma təbii olaraq ki, məsəl üçün o 7090 nəfər ki, COVID virusuna yoluxub, onların hələ ki vaksinasiyası birinci etapda olmayacaq. Bununla istəyirəm, bitirəm, təşəkkür edirəm. Təşəkkür edirəm Rüstəm müəllim və mən istərdim indi suallar hissəsinə keçək. Buyurun, bizim bildiyim qədərilə iki hissədən, buyurun, yaxınlaşın, sualları verə bilərik. Mən növbəli əsasda yəqin ki, bir dəfə bir sual bu zaldan, bir sual isə digər zaldan olmaqla cavablandırmağa çalışacaq. Buyurun, eşidirik. ATV kanalı Kərəm Ələsgərov. Mən bir neçə sualım var. Birinci sualım ondan ibarətdir ki, bu böyük şəhərlərdə dediniz ki, dərs 3 dəfə olacaq. Bəs digər günlər onlayn dərslər davam edəcəkmi? Bir də bağçalar, bir də tədris kursları. Bunların aqibəti necə olacaq? Birinci sualım bu. Təşəkkür edirəm suala görə. Deməli, Vəfa xanım qeyd etdi artıq. Yəni, böyük şəhərlərdə dediyimiz rayon mərkəzləri də bura aiddir. Ümumiyyətlə, burada şəhər, kənd yox, daha çox
verilmiş məktəbin həcmi önəmli məsələdir. Sinif otağımız ola bilər ki, məktəbdə bizim belə hallarımız da var. Cəmi 16 uşaq, 14 uşaq olan sinifimiz var, amma həmin sinifdə məsələn 7 parta var və yaxud da sinif otağı çox qısadır kənd yeri. Məsələn, orada da biz sinifi yarı bölmək məcburiyyətindəyik. Yəni burada məntiqi ardıcıllıq həftədə 3 dəfə edəkdən başlamır. Həftədə 3 dəfə edək bu prosesin nəticəsidir. Birinci ardıcılıq bundan başlayır. Uşaqlar yanaşı otura bilmir. Yanaşı otura bilmədiyinə görə biz qrupu yarı bölürük. Qrupu yarı böldüyümüzə görə bizim yerimiz çatmır. Yer olmadığını görə həftədə 3 dəfə keçirik. Distant təhsil təbii ki, Rəfa xanım daha çox məlumat indi verər, xahiş edəcəm. Yəni hansı formada olmasını deyərik. O ki qaldı, uşaq bağçaları ilə bağlı da biz fevral ayının 15-inə qədər həm Bakıda, həm digər bölgələrdə açılışların olmasına ümidliyik, amma yenə də deyirəm, bu gün yanvar ayının 22-si fevral ayının 15-i ilə bağlı proqnoz vermək çox çətindir. Yəni istəyirəm bunu düz başa düşün. Yəni o proqnozu mən əgər bilsəydim və yaxud da rəqəmləri düzgün bilən adam olsaydı, bu qərarlara daha tez verə bilərdik. O ki qaldı, deməli, repetitor fəaliyyəti ilə məşğul olan müəssisələr, onları yenə də Təhsil Naziri yoxlar daha çox sahibkarlıq subyekti kimi nəzərdə tutulur. Yəni onlar təhsil müəssisəsi yox, daha çox sahibkarlıq subyektidir. Yəni təhsil xidməti göstərən sahibkarlıq subyektləridir. Və fevral ayının birindən onların müvafiq belə deyək saylar gözlənilməklə 10 nəfərdən çox olmamaqladır səhv eləmirəmsə bu say. Yəni tədrisinin bərpası nəzərdə tutulur. Vəfə xanım, buyurun siz. Səsim gəlir? Aha. Demək, ibtidai siniflər üzrə nümunəvi dərs cədvəlləri Təhsil Nazirliyinin saytında yerləşdirib. Əgər qrup 2 yarım qrupa bölünürsə, dərslər necə bölünsün? Bütöv halda keçirilirsə necə olsun? Bayaq qeyd etdiyim kimi, biz hazırda tövsiyə edirik ki, fiziki tərbiyə dərsləri əyani şəkildə keçirilməsin. Və nəzərə alsaq ki, ibtidai sinifdə müəllimin dərs yükü 22 saatdır. Bunu 2 qrupa bölməklə hər yarım qrup həftədə 11 saat əyani dərs alır və bunun üstünə həftədə biz həm də 12 saat teledərs təqdim edirik ibtidai sinif şagirdlərinə. Teledərsləri və müəllimin məktəbdə keçdiyi 11 saatı üst-üstə gələndə kifayət qədər, hətta normadan artıq da dərs alınır. İkinci sualım ondan ibarət ki, siz ümumiyyətlə bayaq təhsil haqqı məsələsinə toxundunuz. Belə deyək ki, bizim bir çox ali təhsil müəssisələrində əvvəl belədir ki, yalnız birinci kursda daxil olanlar təhsil haqqını bərbaşdan ödəyirdilər, amma digər kurslarda ilin axırına kimi ödəyə bilərlər. Amma bir çox universitetlərdə tələbələrdən belə deyək, bərbaşdan təhsil haqqlarının ödəmələrini deyirlər və ikinci bir sualım da təhsil haqqından odur ki, ən azından indi belə deyək universitetlərdə müəyyən qədər təhsil haqqına heç olmasa bir 10-15%, 20% məncə güzəşt edə bilərlər də ödənişli təhsil alan tələbələrə. Çünki belə deyək, bunların kommunal xidmətləri azalıb, internet yoxdur, imtahanlarda evdən internetdən verir. Məncə belə bir güzəşt edilə bilər. Təşəkkür edirəm hər iki sualınıza görə. Birinci sualla bağlı təhsil haqqlarının ödənilməsi, belə deyək də, ardıcıllığı və planı təbii ki, ali təhsil müəssisəsi tərəfindən tənzimlənir və bu mənada mən də başa düşürəm ki, və Azərbaycanda ali təhsil müəssisələrinin heç də hamısı Təhsil Nazirliyinin tabeliyində olan qurumlar deyil. Yəni bu və mənim yenə də tam səmimi insan kimi inandığım bundan ibarətdir ki, ən azı bunu, belə deyək, iddia edə bilərəm ki, bu tipli məsələləri fərdi qaydada ali təhsil müəssisələri ilə həll etmək daha asandır. Nəinki bir qaydanı hamıya şamil etmək. Çünki hallar çox fərdidir. Yəni kimdəsə belədir və s. Amma təbii ki, bildiyim qədərilə ali təhsil müəssisələrinin bu il ərzində tələbələrlə ünsiyyəti, yəni bayaq dediyim kimi, bu problem 60%-ə yaxın tələbə ümumiyyətlə aid deyil. Çünki onların təhsil haqqını dövlət ödəyir. Yerdə qalan 40%-nin bir hissəsi ola bilər. O ki, qaldı ikinci sualınızla bağlı ki, təhsil, onu da məncə mən bayaq cavablandırdım və eyni zamanda onu qeyd etmək istəyirəm ki, təhsil haqlarının azaldılması öz-özlüyündə belə hər bir rektorun müstəqil verə biləcəyi də bir qərar deyil. O mənada ki, bunların bəziləri, yəni mənə də gəlir ki, mən bu sualı bayaq ətraflı şəkildə cavablandırdım. Bir də sadəcə olaraq vaxt alıb eyni şəkildə cavablandırmaq istəmirəm. Yəni
Buyurun. Yox, üçüncü sualım da, üzr istəyirəm, bu qiymətləndirmə ilə bağlıdır. Artıq biz belə deyək, ayın 20-sində Vəfa xanımla da görüşdük, ondan sonra dünən Facebook üzərində də. Amma belə deyək, qaranlıq bir məqam var ki, bu gün internetə olmayıb dərsə girməyən uşaqlar var və teledərslər vasitəsilə deyilir. Amma belə deyək, bir uşaq 7-ci sinifdə oxuyur, bu ilk dəfə fizika dərsini bu il keçib. Bu uşaq teledərsə baxmaqla fizikada, kimyada, yaxud dəqiq fənlərdə belə deyək, bunu öyrənib nə dərəcədə imtahan verməyi belə deyək, imtahan verə bilər. Çünki teledərslər mən televizyonda işlədiyim üçün orada əziyyəti çox yüksək qiymətləndirəm. Müəllimlər əziyyət çəkir, onun montajı var, digər proseslər var. Amma belə deyək, xüsusən də dəqiq fənlərdə bu biraz çətindir məncə. Çünki şagirdin orada sual vermək yoxdur və sonra lap internetdən ona baxsa da yenə suallar çox yaranır. Və bununla bağlı Ümumiyyətlə Təhsil Nazirliyi hansı belə deyək də layihəni mi deyim, yenilik etməyə gözlənir ki, o uşaqlar da belə deyək dərsdən geri qalmasın. Çox sağ olun. Təşəkkür edirəm sualınıza görə. Yəni mən yenirəm, biz bu tip suallarda sualın qoyuluşundan çox şey asılır səmimi olaraq. O mənada ki, gözləntilərdən çox şey asılıdır. Bizim Təhsil Nazirliyi olaraq gözləntimiz ondan ibarətdir ki, verilmiş şəraitdə bu uşağı nə etmək olardı? Və biz onu etməmişikmi? Sual məncə budur. Yəni, nə etmək olardı? Əgər o olmayıbsa, o ayrı mövzudur. Yəni, müəllim etməyib və yaxud Təhsil Nazirliyi etməyib. Bəzi hallarda verilmiş şəraitdə, məsələn, sizin dediyiniz şəraitdə ki, bu imkan da yoxdur, bu da yoxdur, bu da yoxdur, amma teledərs olub yalnız, dərsliyi var uşağın. Düşünürəm ki, yəni minimum olaraq hər bir uşağın teledərsə baxmaq və dərsliyə çıxışı var. Yəni, bu minimumdur. Və bunun əsasında verilmiş şərait olsa da summativ qiymətləndirmələr nəzərə alır. Yəni, mahiyyət etibarilə təhsilin məqsədi uşağa İnin sonunda hansısa qiyməti yazıb yola salmaq deyil. Təhsilin mahiyyəti həmin uşağı məhz bu verilmiş çətin şəraitdə bir şəxsiyyət kimi itirməməkdir. Yəni, mən əminəm ki, məsələnin mahiyyəti budur. Yəni, məsələ texniki deyil. Sizin qoyduğunuz sual çox texnikidir ki, bu uşaq, mən yenirəm, məncə bu məsələyə bizim məktəblərimiz, müəllimlərimiz verilmiş şərait kontekstində baxmalıdır. Ki, həmin uşağın əgər bu günləri summativ testinin məzmunu reallığa uyğun hazırlanmalıdır, bir. Verilmiş teledərs, dərsliyi, onun çalışqanlığı, hazırlığı minimum, belə deyək, hansısa bilikləri paylaşmağa yetir deyə düşünürəm. İki, üçüncü məsələ də ondan ibarətdir ki, hələ yarım ildəyik, biz növbəti yarım ilimiz var və bayaq qeyd etdiyim kimi, situasiyanı başa düşdüyüdən sonra bunun elmi araşdırmasını, ölçmələrini apardıqdan sonra hansısa təbii ki, bizim tərəfdən də müdaxilələr və dəstəklər olacaq. Amma bugün bunların necə olması ilə bağlı bizim danışmamız çox tezdir. Çünki biz aprel-may aylarında hansı vəziyyətlə üzə qalacağımızı bir o qədər təsəvvür etmirik. Buyurun. Trend İnformasiya Agentliyi İlhami Sabahlarımı. Cənab Nazir, sualım ondadır ki, onlayn təhsil şəbəkəsi öz imkan verir ki, şagirdlər onlayn dərslərə girməyən şagird və müəllimləri müəyyən edəsiniz. Amma dərsə onlayn şəbəkəyə girməyən müəllim və şagirdlərin hansı səbəbdən bu dərslərə qatılmadığı araşdırırsınızmı? Və üstə gəl, xüsusilə virtual dərslərə girməyən müəllimlər, onlarla bağlı gələcək qərarlar, əmək fəaliyyətlə bağlı gələcək qərarların verilməsi zamanı bu amil nəzərə alınacaqmı ki, onlar vaxtikən onlayn dərslərdə iştirak edəməyiblər? Təşəkkür edirəm. Mən suala qısa cavab verib, sonra həmkarım Dəfa xanımdan xahiş edəcəm, çünki bəlkə də ikinci suala düz. Yəni, məncə yenə də sualın verilmiş kontekstdə və verilmiş reallığa uzlaşması olduqca vacibdir. O mənada ki, hər bir müəllim, hər bir şəxs, hər bir vətəndaş ilk növbədə özünün sosial məsuliyyətinə başa düşməlidir. Yəni, mənim anlayışımda ki, bir var müəllim həqiqətən də bu gün virtual platformaya girib dərs demək imkanı yoxdur, çünki interneti yoxdur, çünki hansısa alət yoxdur əlində də, belə deyək. Bir də var ki, müəllimdə bu var, bunu eləmək istəmir. Mənim, yəni, səmimi yanaşmam bundan ibarətdir ki, təbii ki, biz bu halların hər birini sistemdən görürük. Deməzdim ki, hər biri ilə bağlı konkret hökum çıxartmaq iqtidarındayıq. O mənada ki, hansısa kiçik kənddə müəllim həmin gün girib niyə dərs deyə bilmədi, tərəfini araşdırmaq da elə asan bir məsələ deyil və yaxud mümkün məsələ deyil. Amma eyni zamanda da mən rəqəmlərə baxanda ki, biz bir həftə ərzində 6,2 milyon onlayn dərs verə bilmişik. Yəni, ən azı bu deməkdir ki, uşaqlar orada olub, müəllimlər ekranın bu tərəfində olub. Və
Mən yenirəm, bu yaxşı dinamikadır və addım-addım bütün məsələləri həll etməyə çalışmalıyıq. Yəni bizim məncə birinci qarşımızda duran məqsəd ardıcıllıq baxımından ondan ibarət idi ki, müəllimlərimiz və şagirdlərimiz elektron qeydiyyata düşsünlər, biz onları izləyə bilək, onların dərslərinə baxa bilək və s. Yəni 6 milyon 200 min dərsi məsələn izləmək özdə yəqin hansısa bir yalnız təsadüfi seçim əsasında mümkündür ki, müəyyən nəticələr çıxardıq. Rıfa xanım, sizin əlavəniz varsa sualın birinci hissəsi ilə bağlı buyurun. Ha, bəli, onu qeyd etmək istəyirəm ki, şagirdlərin və müəllimlərin davamiyyəti hər məktəb çərçivəsində, məktəb tərəfindən nəzarətdə saxlanılır. Digər tərəfdən ictimai münasibət də burada çox önəmlidir. Özünüz görürsünüz ki, mütəmadi dərsləri keçən və bu dərsləri yüksək keyfiyyətlə keçən müəllimlərin mənəvi reytingi cəmiyyətdə necə artır? Həm valideynlər, həm şagirdlər arasında onların xüsusi çəkisi artır. Bu, məncə, qiymətləndirmənin ən yaxşı formasıdır ki, tədrisimiz əyani formaya bütövlükdə keçəndə bu müəllimlər də həmin dərslərdən yararlanan şagirdlər də irəlidə olacaqlar. Sağ olun. Famil Fərhadoğlu, Unikalor Xəbər Portalı. Cənab Nazir, siz orta məktəblər, orta ixtisas müəssisələr və ali təhsil müəssisələrindən bağlı məlumat verdiniz. Belə bir sualım var idi ki, Təhsil Respublika İdman Mərkəzinin balansında olan idman məktəblərinin açılması ilə bağlı nə deyə bilərsiniz? Yəni, bu açılması nəzərdə tutulurmu? Bir də qeyd elədiniz müəllimlərin vaksinasiya prosesi ilə bağlı. Ümumiyyətlə, bu proses nə vaxt başlanılması nəzərdə tutulur və neçə müddət yəni ərzində bu prosesi yekunlaşdırılması nəzərdə tutulub? Təşəkkür edirəm. Birinci sualınızdan istifadə edib onu biraz genişləndirim. Etiraz eləmişsinizsə söhbət. Yəqin ki, məktəbdən kənar fəaliyyətdən gedir. Məktəbdən kənar fəaliyyət həm idman, həm yaradıcılıq sahələri ilə əlaqədardır. O cümlədən mən bu qrupa peşə və ali təhsili də qatardım. Bunlarla bağlı ümumi yanaşma bundan ibarətdir ki, pandemiya şəraiti imkan verərsə, yəni verilmiş şəraitdən asılı olaraq ayrı-ayrı fəaliyyət növlərindən yenə də baxıb, çünki idman sahəsində də kifayət qədər müxtəlif belə deyək də, idman növləri var ki, onların məsələdə yanaşması fərqlidir. Ali təhsil müəssisələrində biz daha çox nəzəri dərslərin distans saxlanılmaqla praktik məşğələ tələb edən laboratoriya işləri və digər praktik məşğələ tələb edən deməli, dərsləri üzbəüz əyani formada keçməsini tərəfdarıyıq, o cümlədən də peşədə. Təbii ki, yenə də bu kvotalar, bu saylar, hansı ixtisaslarda necə olması ilə bağlı verilmiş situasiyadan asılı olaraq qərar verəcəyik. Amma ümumi olaraq bunu da növbəti, yaxın növbəti həftələrdə elan etməyi düşünürük. Sadəcə olaraq gözləməyimizin mənası dinamikanı başa düşməklə bağlıdır. İkinci sualınızla bağlı sözünüzü mən çəpini çəkirəm cavab verməyə. O mənada ki, biz Təhsil Nazirliyi olaraq siyahlarımızı hazırlamışıq və həmin proses aidiyyatı bizim digər həmkar təşkilatlar tərəfindən aparılır və biz müvafiq bizdən asılı olan bütün belə deyə, işləri görüb vaksinasiyanın tərəfində olan qurumuq və növbə bizə çatdıqda, yəni müvafiq planla həm özümüz, həm müəllimlərimizin vaksinasiya olmasını böyük bir həvəslə təşviq edəcəyik. Çünki mənə görə yenə deyirəm, nə qədər sürətli və nə qədər düzgün vaksinasiya prosesi gedərsə, uşaqlarımız bir o qədər tez məktəbə qayıdar, hər birimiz bir qədər tez normal həyata qayıdar. Təşəkkür. Məlumat yoxdur da, bu vaxtdan bağlı konkret. Yox, dəqiq mən bilmirəm. Yəni, ola bilər, sadəcə olun, mənim sualımı cavablandırmıram. Sağ olun. News24 az saytından Məhərrəm Əliyev. Cənab Nazir, qiymətləndirmə ilə bağlı fikirlər səsləndirildi. Ancaq maraqlı bir məqam burasındadır ki, üzürlü və ya üzürsüz səbəbdən onlayn dərslərdə iştirak etməyən şagirdlər keçirilən dərsləri necə kompensasiya edəcək? Yoxsa bu sadəcə şagird və valideynin öhdəliyində qalan məsələ olacaq? Növbəti sualım isə bundan ibarətdir ki, Təhsil Nazirliyinin yay tətili müddətində bütün ölkə üzrə internetə əlçatanlıq və müəllimlərin e-kompüter təminatı ilə bağlı keçirdiyi monitoringin nəticələri barədə niyə açıqlama verilmədi? Təşəkkür edirəm. Təşəkkür edirəm. Deməli, birinci məsələ ilə bağlı üzürlü və sonuncu sualı tam başa düşmədim, amma belə başa düşdüm ki, uşaqlar əgər üzürlü və ya üzürsüz səbəbdən məktəbə gəlmədiyi halda bunun məsuliyyətini kim daşıyır deyə başa düşdüm sualı. Virtual məktəbə qoşulmadıqda. Bizim yəni, məsələyə baxışımız yenə də burada
bundan ibarət ki, bir neçə alət var şagird üçün. Birinci alət teledərsdir bu hamı üçün. Buna biz burada hazır qayb apara bilmirik. İnanırıq ki, uşaqlar buna baxırlar, çünki baxmalıdırlar. Eyni zamanda təbii ki, burada çox böyük məsuliyyət məktəb müəssisələrinin rəhbərlərinin, ümumiyyətlə məktəbə gələn şagirdin davamiyyətini təhsil naziri yox, həmin müəssisə rəhbəri aparır. Eyni zamanda da sual ondan ibarətdir ki, ümumiyyətlə, yəni ya bizim inandığımız bundan ibarət ki, ümumiyyətlə tele dərsə də çıxış olmayan şagird yoxdur. Şagirdin ən azı tele dərsə və dərsliyə çıxışı var və bu bugünkü verilmiş şəraitdə minimum hesab olunur. Yəni biz məsələn normalda deyək, ənənəvi qaydada minimum şagirdin sinif otağında olmasını hesab edirik. Çünki şagird sinif otağında olmalıdır. Amma hal-hazırda bu olmadığına görə bizim üçün minimum onun tele dərsə və dərsə əgər ki virtual dərs mümkün deyilsə. Bunun məsuliyyəti, yenə deyirəm, məncə situasiyadadır. Yəni, çalışmalıyıq ki, daha çox bu sualın cavabını və yaxud da məsuliyyət tərəfini deməzdim, amma nə baş verib başa düşməliyik və ondan sonra hansı təsirlərin necə aradan qaldırılması ilə bağlı bir şey işləməliyik. Kompüterlərlə bağlı olan məsələdə bununla bağlı bizim, mən sosial mediada gördüm ki, bununla müəyyən narahatçılıq var. Mənim təşrifim bundan ibarətdir ki, əgər ictimaiyyət bizim bu tədqiqatla bağlı belə böyük bir marağı varsa, yəni bu tədqiqat nə ilə bağlı idi? Biz başa düşmək istəyirdik ki, şagirdlərimizin hansı hissəsi internetə bu hansı vasitələrdən istifadə edir, girir, ümumilikdə bizim deməli daha çox planşetdən, mobil telefondan yoxsa kompüterdən istifadə olunur və s. Bu hesabat var və mövcuddur və bunu biz əgər mən xahiş edəcəm bizim hal-hazırda burada iştirak edir təhsil informasiyalaşdırılması idarəsinin rəhbərliyindən həmin hesabatı qısa müddət ərzində müvafiq şəkildə bizim web səhifəmizə qoyarıq və ictimaiyyət də bundan faydalanar əgər bu ən belə də vacib məsələlərdən biridirsə. Buyurun xanım. Baku TV Nilofər Səlimova. Cənab nazir, iki sualım olacaq sizə. Deməli, əvvəl belə bir prinsip var idi ki, valideyn gedib ərizə yazırdı könüllü formada, uşaq məktəbə getmirdi. Fevralın 1-dən etibarən bu mümkün olacaqmı? Digər sualım isə, yəni siz də vurğuladınız ki, elə siniflər var ki, 40 şagird var o siniflərdə. Yəni bunların dərsə getməyi necə olacaq? Yəni 20-20 bölünəcəkmi, yoxsa yəni elə 40 şagird eyni gündəmi gedəcək dərsə? Təşəkkür. Hər bir sualınıza görə təşəkkür edirəm. Birinci sualla bağlı, bəli, valideynin öz şagirdini, öz övladını yalnız distant formada təhsilini davam etdirməklə bağlı hüququ var və olacaq. 40 şagirdli siniflərlə bağlı mən dedim, bizim belə 311 cəmi sinifimiz var ki, orada 40 və yaxud daha çox şagird var. Bu ümumi təhsil sistemindəki siniflərin cəmi 0,4%-ni təşkil edir. Onu da dedim, təbii ki, bu prosesdə biz qrupları yarı bölməkdən danışırıq, amma reallıqda bizim praktikadan görünən bundan ibarətdir ki, çox az sayda olur ki, yəni bu halda, bu 311 sinifdə bir çox hallarda hansısa şagirdlər ümumiyyətlə distant təhsildən gəlmək istəyir, ona görə faktiki sayı aşağı düşür, yəni bu 311-dən də aşağı düşür. Amma konkret olaraq belə hallar olanda ki, bizim 46 uşağımız var və s. onda daha böyük siniflərdən istifadə edib iki yerə bölürük. İstənilən halda iki yerə bölməkdən daha öncə mən sizə onu izah edim ki, əsas məsələ məsafədir. Yəni məsafədən irəli gələrək biz iki yerə bölürük qrupları. Yəni məsafə problemi olmaz. Məsafə problemi olmazsaydı onda təbii ki iki yerdə bölünməyəcəkdi və təhsil ənənəyə qayıdacaq, ənənəviyə qayıdacaqdı. Hal-hazırda sosial məsafə tələbi olduğundan ki bu tələb pandemiya şəraitinin başa düşüləndir ki ən vacib tələbidir. Bu səbəbdən biz qrupları iki yerə bölürük. Növbəti sual. Ortalı Elmin Nuri, Cənab Nazir, mənim iki sualım olacaqdı. Birincisi, bu pandemiya səbəbindən təhsillə bağlı bəzi qərarlar demək olar ki, məcburi şəkildə verildi. Məsələn, virtual məktəb, tele dərslər. Lakin onlar uğurlu tətbiq olunduqdan sonra pandemiya, post-pandemiya dövründə də onların həyata keçiriləcəyi bildirilib. Və belə qərarlardan biri də MİQ, yəni müəllimlərin işə qəbulu müsabiqəsi ilə bağlı verilən qərarlardır. Məsələn, hazırda müəllim işləyənlər imtahanına verməsinə icazə verilmədi, müsabiqəyə onlar qatıla bilmədilər və digər müsahibə mərhələsi onlayn şəkildə keçirildi, vakansiya mərhələsinin yerlərini dəyişdirildi. Sualım nədən ibarətdir? Bu qaydada post-pandemiyadan sonra
eyni cür qala bilərmi? Yoxsa ənənəvi şəkildə müəllimdən işə qəbul müsabiqəsində keçirilirsə, elə o cür də davam etdiriləcək? Bu birinci sualım. İkinci sualım, bu sosial mediada son zamanlar dərslərin bərpasından sonra demək olar ki, ən çox yayılan şayə müəllimlərin mərhələli şəkildə sertifikasiyası prosesidir və daha doğrusu onun keçirilmə vaxtına bağlı. Təhsil qrupları, müəyyən bir sosial mediada fəal şəxslər istənilən bir tarixi yazırdılar. Biz istəyirdik ki, rəsmi şəkildə siz bunun zaman məsələsində bağlı aydınlığı gətirəsiniz. Təşəkkür edirəm. Təşəkkür edirəm mən də hər iki sualınıza görə. Birinci sualla bağlı istərim bir şeyi aydınlaşdırım və hamı bunu başa düşünür. Bizim pandemiya dediyimiz dövr özü də sabit bir dövr deyil. Yəni, biz may ayının əvvəldə də pandemiya ilə üzrəydik, iyul ayında da pandemiya var idi, sentyabrda da pandemiya var idi və dekabrda da pandemiya vardı, indi də pandemiya. Niyə görə bunu deyirəm? Yəni, bu daha çox dalğavari bir situasiyadır ki, bizim məsələn, avqust ayında imkanımız yarandı ki, həm qəbul, həm müəllimlərin işə qəbul imtihanlarını keçirək, misal üçün. Amma dekabr ayında hansısa imtihan keçirmək ümumiyyətlə mümkün deyildi. Ona görə müəllimlərin işə qəbulu ilə bağlı verilmiş sualın, yəni düşünürəm ki, uğurlu alındı ki, biz bunu yay aylarında keçirə bildik və 40 neçə mindən artıq insanı imtihan eləmək və rəsmi olaraq, yəni rəsmi dediyim qeydə alınmış bir dənə də olsun yoluxma halı olmadı. Yəni MİQ imtihanlarında bu çox yaxşı hal idi. Təbii ki, dekabr ayındakı vəziyyət avqust ayında olsaydı, biz bunu edə bilməyəcəkdik, bunu istəyirəm. Ona görə də dekabr ayında biz, məsələn, yer dəyişmə və digər imtihanlarla bağlı müəyyən mənada daha məhdud qərarlar vermək məcburiyyətində qaldıq. Davam edəcəkmi bu praktikalar? Pandemiya zamanı tətbiq edilmiş yeniliklərin bir çoxu təbii ki, ümumilikdə düşünürəm ki, faydalıdır. Yəni, ən azı bu bizim çeşidimizi artırır, seçim alətlərimizin çeşidini artırır ki, biz indi yəni, və nəzərə alaq ki, hələ buradan xeyli öyrəndiyimiz dırnaq arasında dərslər də var, yəni çıxartdığımız nəticələr də var. Təbii ki, məktəblərin internet təminatının yaxşılaşması ilə bağlı, ümumiyyətlə internetin və təhsil və internet arasında olan əlaqənin yaxşılaşması ilə də bağlı hal-hazırda müəyyən ilin əvvəli olduğuna görə yəni, müəyyən müzakirələr gedir və inanıram ki, ilin sonunda biz daha yaxşı vəziyyətdə olacağız. Yəni, ümumilikdə bizim vəziyyətimizə bu müsbət təsir edəcək. Amma bir sıra, məsələn, biz MİQ-in yalnız Bakıda deyil, bölgələrdə keçirilməsi təcrübəsindən faydalanmağı istəyirik. Düşünürük ki, bu yaxşı təcrübədir ki, hamını bir yerdə Bakıya yığmaqdansa, müxtəlif bölgələrdə mərkəzlərin olması və imtihanların bu şəraitdə keçirilməsi daha yaxşı təcrübədir. Həm insanlara rahatdır, həm gələcəkdə də sıxlığı və idarə etməni də asanlaşdırır. O cümlədən də deyəcək, sertifikasiyayla bağlı çox qısa deyim ki, hal-hazırda bununla bağlı konkret tarix müəyyənləşdirilməyib. Çünki bu günləri, təbii ki, bu ilin prioritetləri sırasında da sertifikatlaşma. Biz sertifikasiyayla bağlı müəyyən mənədə bunu təhsilin keyfiyyətinin artırılması üçün yaxşı alətlərdən, uyğun alətlərdən biri hesab edirik. Amma hal-hazırda yalnız hazırlıq mərhələsindən danışırıq. Yəni, daha çox bizim Təhsil Nazirliyinin aidiyyatı bu işlə məşğul olan işçi qrupu, müəllimlərin sayı, hansı müəllimlərdən başlamaq, hansı bölgədə başlamaq, bunu hansı şəkildə başlamaq. Yəni, bu belə sürətli, qəfildən bir proses olmayacaq. Mən istərdim ki, müəllimlərimizi bunda əmin edeyim ki, yəni, sürətli o deməkdir ki, birdən-birə hamı sertifikatçı olmayacaq. Qəfil o deməkdir ki, yəni, bu gün elan edib sabah sertifikasiya keçirməyəcəyik. Bunun üçün hazırlıq prosesinə, hamının bu prosesdə özünü emosional rahat hiss eləməsi ilə bağlı nə qədər mümkündürsə əlimizdən gələni edəcəyik və ümumiyyətlə sertifikasiya ilə bağlı işlərin düzgün ictimai müzakirə edilməsinin tərəfdarıyıq və hələ ki orada deyilik deyə düşünürəm. Amma yəni ən azı bu ilin birinci yarım ilində sertifikasiyanın keçirilməyəcəyini deyə bilərəm. Sonra isə artıq yenə də deyirəm, vəziyyətdən asılı olaraq müəyyən qərarlar veriləcək. Buyurun. Salam. Space televiziyasından Rahim Əkrəmoğlu. Sualım sizədir, cənab nazir. Deməli, siz təhsil müəssisələrində, orta məktəblərdə müəyyən mərhələlərlə tədrisin açılacağı ilə bağlı məlumatlar verdiniz. İndi ictimaiyyət arasında belə bir maraqlı bir sual da var ki, yəni sırf kursların və repetitor xidmətlərinin fəaliyyəti necə olacaq və ümumiyyətlə mövcud şəraitdə həm pandemiya, həm müharibə vəziyyətini nəzərə alaraq biz bilirik ki, təhsil istənilən səviyyədə, keyfiyyətdə alınmadı və bu buraxılış imtahanları verəcək
abituriyentlerin işlerine necə təsir edəcək, bununla bağlı nazirliklər hər hansı bir strateji hazırlanacaq mı ki, misal üçün onlara hər hansı bir güzəştlər tətbiq olunsun. Eyni zamanda burada ali təhsil müəssisələrində sonuncu kurs tələbələrinə də, yəni praktika məsələləri, digər dövlət imtihanları və s. yəni bununla bağlı konkret olaraq hansısa addımlar, işlər görüləcəkmi? Çox sağ olun. Təşəkkür edirəm. Sualın birinci hissəsini düşünürəm cavablandırmışdım. Bir daha cavablandırım ki, fevral ayının birindən repetitor mərkəzləri mövcud qaydalara uyğun fəaliyyətini davam etdirəcək. Sualınızın ikinci hissəsi buraxılış imtahanları ilə bağlı irəli gedim onu deyim ki, növbəti həftədə və yaxud ola bilər günlərdə deyim, yəni konkret həftədən həftə deməyim, amma Dövlət İmtahan Mərkəzi bu məsələlərlə bağlı ayrıca bir məlumatlandırma sesiyası briefingini keçirməyi nəzərdə tutur. Düşünürəm orada həm buraxılış imtahanları, həm digər imtahanlarla bağlı həmkarlarımız tərəfindən aidiyyatı şəkildə məlumatlar paylaşılacaq. Güzəşlə bağlı bildiyiniz kimi artıq proqramlar hazırlanıb və ictimaiyyətə təqdim olunub. Həmin proqramlar əsasında imtahan keçiriləcək. O ki, qaldı praktikaların və digər ali təhsil məsələlərindən sonuncu kurs tələbələri ilə bağlı olan məsələlər yenə də vəziyyət situasiyadan asılı olaraq qərar verilməlidir. Biz bunu başa düşürük və dediyim kimi ilkin mərhələdə praktik məşğələlərin və inzibati xidmətlərin istifadəsi üçün ali təhsil müəssisələrində fəaliyyətin bərpasını düşünürük. Amma bunun üçün, yəni biz hələ, yəni mənə elə gəlir cəmiyyət olaraq biz başa düşməliyik ki, biz hələ də pandemiya dövründəyik. Sadəcə sayıların azalması bir aylıq ciddi məhdudiyyətlərin nəticəsidir. Yəni həmin məhdudiyyətlərin geri götürülməsində biz nə ilə üz-üzə qalacağıq, sualın cavabını bilmirik. Ona görə belə düşünmək ki, artıq pandemiya bitdi, virus qurtardı, düzgün deyil. Yəni bizim hələ də kifayət qədər ciddi təhdidlərimiz var deyə düşünürəm. Sadəcə olaraq mövcud vəziyyətimiz əvvəlki vəziyyətimizdən daha yaxşıdır ki, biz iki dalğanı keçmişik. Son dalğada bizim kifayət qədər böyük sayda xəstələrimizi biz belə deyək, böyük sayları idarə edə bildik əvvəlki dalğa ilə müqayisədə və burada təbii ki, həkimlərimizə və səhiyyə işçilərimizə minnətdarlıq düşür. Amma həm də vaksinasiyamız var. Ona görə gələcəyin necə olması ilə bağlı məncə indi danışmaq çox tezdir. Bir sual verim. 11 min bayaq rəqəm açıqladınız ki, 11 min tələbənin asıl əmniyyət fəaliyyətində olan tələbələrin təhsil haqqının ödənilməsində dövlət öz dəstəyini verdi. 11 min yalnız bakalavrdır. Aha, 15 min ümumilikdə. Ümumi 10-15 bin civarında olan tələbələr və onlar da 2020-21-ci il tədris semestrləri üçün nəzərdə tutulmuşdu. Bilmək istəyirəm növbəti semestrdə də həmin o güzəştlər tətbiq oluna bilərmi avtomatik olaraq? Baxın, bu yenidən sual. Biz hələ yanvar ayındayıq. Yəni bu illəri faktiki olaraq heç bir məhdudiyyət tətbiq 18-dən demək olar məhdudiyyətlər götürülüb. Və biz ilin necə olması ilə bağlı indi heç nə deyə bilmirik. Amma eyni zamanda mən qeyd etdim ki, faktiki tələbə kreditlərinə keçid bizim bu suala daha instasional cavabımızdır ki, hər bir tələbənin həm sosial durumu ilə bağlı, həm də onun nailiyyətləri ilə bağlı təbii ki, bu il ümid edirəm ki, tələbə kreditləri almaq imkanı olacaq. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun, növbəti sual hanım. Teleqraf Media Group Aysel Azad. Cənab Nazir, deməli bəzi valideynlər şikayət edirlər ki, müəllim dərsi proqramdan qabağa keçərək keçir. Belə ki, fevral ayının 25-də keçirilməli olan dərs proqramı hazırda yanvarın 22-sində keçirilir və bu hal 3-cü sinifdə qeydə alınıb. Eyni zamanda elə müəllimlər də var ki, valideyn deyir ki, övladım günorta sminində təhsil almalıdır. Lakin müəllim səhər saat 8-dən uşaqları məcbur edir ki, dərs başlayır və əlavə olaraq, bəhanə olaraq qeyd edir ki, günorta saatlarında mənim internetim olmur. Əvəzində isə günorta saatlarında şagirdlərə ödənişli olaraq təhsil təklif edir. İkinci sualım isə, siz qeyd etdiniz ki, pandemiya bu hazır ki, qərara əsasən valideynlər könüllü olaraq övladlarını məktəbə göndərə və yaxud da göndərməyə bilərlər. Lakin sentyabrda ənənəvi dərslərin bərpasında bəzi qeyri-qanuni hallar baş vermişdi ki, məktəblər uşaqları məcbur edirdilər məktəbə gəlməyə. Yenidən eyni hallar baş verdiyi zaman nə kimi tədbirlər görülə bilər? Təşəkkür edirəm. Sağ olun, hanım. Deməli, hər üç sualınızın cavabını çalışacağım, mümləşdirim verim. Xüsusilə birinci iki sualı bilirsiniz. Təhsil sistemi çox böyükdür. Yəni 1 milyon 500 min şagird və 150 min müəllim arasında mən indi yəni tam hesablaya bilmirəm, amma yəqin ki, milyarddan çox münasibət var və o münasibətlərin hər birini ayrıca olaraq təhlil eləmək çox çətindir. Yəni
Siz yəqin ki, konkret bir haldan danışırsınız ki, hansısa valideyn öz övladını səhər saat 8-də yox, günorta dərsə cəlb eləmək istəyir və nə etmək olar? Yəni, mən düşünürəm ki, bu sualın cavabını səmi olaraq mən bilmirəm, yaxud da mən cavablandırmalı deyiləm. Yəqin ki, bunu rayon təhsil şöbəsi var. Yəni, biz nətər biraz çox spesifik bir halda da ki, normalda məktəbin vaxtını adətən məktəb rəhbəri müəyyən edir, uşaqlar da o məktəbdə gəlirlər. Proqramdan irəli çıxmaq məsələsi bu yəqin ki, çox spesifik bir haldır. Yəni, mən düşünmürəm ki, bizim bütün müəllimlərimiz bu günləri proqramdan irəli gediblər və yaxud da proqramdan geri qalırlar. Yəni, ayrı-ayrı fərdi şikayət və fərdi narazılıqların həlli mənə elə gəlir ki, bir qədər başqa kontekstdə olsa daha düz olar deyə düşünürəm. Onların cavablandırılması da. Yəni, bunun cavabı bundan ibarət ki, həmin valideyn öz narazılığını aidiyyatı şəkildə ilk növbədə məktəb rəhbərliyinə, daha sonra aidiyyatı təhsil idarə etmə qurumuna, ondan sonra təhsil nazirinin vətəndaş müraciətləri şöbəsinə müraciət edibsə, ona cavablandırılmayıbsa, mən böyük məmniyyətlə araşdıraram ən azı bunu ki, niyə belə baş verib. Amma hal-hazırda bunun niyə belə olduğu ilə bağlı tam səmimi olaraq heç bir məlumatım yoxdur. Amma yenə də düşünürəm ki, biz verərsə bizim həmkarlarımıza həmin valideynin müraciətini cavablandırarıq. Üçüncü məsələ də yəni oxşar məsələdir deyə düşünürəm. Yəni biz daha çox məsələlərdə sistemli həllərdən danışmalıyıq, nəinki fərdi yanaşmalardan. Buyurun. Mən düşünürəm, son iki sualı da alaq, xanımdan sonra daha bir sual. Buyurun. Günay Elşad qızı, AP İnformasiya Agentliyi. İki sualım var idi, Emin müəllim. Birincisi budur ki, bildiyimiz kimi sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi məktəblər, eyni zamanda evdə təhsil var. Bu dərslər necə təşkil olunacaq? İkinci sualım isə, virtual dərslərdə konkret olaraq fənlər üzrə monitoring aparılır mı? Yəni bilinir mi, hansısa fənlər üzrə irəliləmə və ya geriləmə var? Siz nəyə nəzərdə tutursunuz? Şagird nailiyyətlərini yoxsa müəllim fəaliyyətini? Səhv eləmirəmsə belə bir fikir bildirmişdiniz ki, ibtidai siniflər və humanitar fənlərlə bağlı irəliləyiş var, ancaq daha başa dəqiq fənlərlə bağlı. Deməli, xüsusi təhsil müəssisələri ilə bağlı sözün üzü biz artıq həmin təhsil müəssisələrinin əksəriyyəti ənənə. Onlar çox azdılar və biz müəyyən bir dövrdə düşündük ki, həmin təhsil müəssisələrinin fəaliyyətini bərpa etmək lazımdır. Hal-hazırda xüsusi təhsil müəssisələrinin, yəni internat tipli müəssisələr də daxil olmaqla çox ciddi sanitar, gigiyena qaydalarına əməl etməklə fəaliyyəti açıqdır. Yəni, bunların sayı azdır amma. Yəni, qaydıram, deyirəm, təhsil olun. İkinci məsələ evdə təhsillə bağlı da, yəqin ki, bunu biz fərdi qaydada baxırıq. Yəni, o mənada ki, burada da sıxlıq problemi olmadığına görə mən problemi görmürəm. Ümumiyyətlə, xüsusi təhsillə bağlı sıxlıq problemimiz bizim yoxdur. Daha çox təhsilin keyfiyyəti və metodik məsələlərlə bağlı bir mövzu var, amma pandemiya mövzusu deyil. İkinci sualınız virtual dərslərdə nailiyyət görünür mü? Biz indi bunu yenə edirəm. Demək çox çətindir, çünki biz bir qiymətləndirmə həyata keçirdik. O qiymətləndirmədə uşaqlar suallara çox yaxşı cavab verdilər. Amma təbii ki, biz ev şəraitində uşaqlar suala özləri, biz inanırıq ki, onlar özləri cavab verdilər əksəriyyəti. Amma kömək oldu mu olmalı? Yəni bu biraz fərqli mühitdir də. Mən həmin mühitdə, eyni mühitdə, sinif otağında bu qiymətləndirmə keçirilərdirsə, elmi statistik nə nəticələr əldə edərdik, onunla bağlı məlumatlı deyilik. Dərslər bərpa ediləndən sonra bununla bağlı biz yəqin ki, daha çox ictimaiyyətə məlumat vermək imkanımız olacaq. Buyurun, növbəti sual xanım, eşitirik. Axıncı sualımızdır, bəli. Azxəbər.com saytından Günel Hüseynli. Cənab Nazir, bayaq qeyd edirdiniz ki, müəllimlər və şagirdlər arasında koronavirusa yoluxmalar olub. Bəs bu şagird və müəllimlər arasında ölüm haqqında hər hansı bir statistika var mı? Təşəkkür edirəm sualınıza görə. Qısa cavab verim ki, yəni hal-hazırda biz sözümüzə ölüm hallarını belə bu gün bu görüşə yazıb gəlməmişik, amma yəni bu dəqiqə bu rəqəmi demək iqtidarında deyilik, çünki say, yəni belə deyək də əlimizdə yoxdur, amma təbii ki, bu say var əgər yəni sualın biraz mahiyyətini sözünüzü başa düşənmədim. Ölüm yəni, halları statistika olub mu müəllimlər və şagirdlər arasında? Şagirdlər arasında bildiyim qədəri ilə yoxdur, amma müəllimlər arasında və məktəb direktorları arasında təbii ki, var. Yəni, bu koronavirus insanların vəzifəsindən və yaxud da onların əsasən bu yaşla bağlıdır. Yaşlı insanlar arasında təbii ki, ölüm halları var, amma mən səndə hansı sayda neçə nəfər dünyasını dəyişib, onu sadəcə ola bilmədiyim. Yəni, biz onu saymamışıq, çünki bizim üçün o rəqəmin bir qərar vermə mahiyyəti yoxdur da. Yəni bu daha çox səhiyyə qurumlarına verilə biləcək məlumatdır deyə düşünürəm.
Bəs fənn olimpiadalarının keçirilməsi gözlənilirmi? Gözlənilir. O da onlayn qaydada olacaq? Yox, fənn olimpiadalarını biz bu illi belə deyək, ənənəvi qaydada sıxlıqlara nəzarət etməklə keçirməyi düşünürük desəm daha düz olar, amma hal-hazırda vəziyyətin necə hansı istiqamətdə getməyindən asılı olaraq düşünürük ki, fevral ayının sonlarında, mart ayının əvvəllərində bunu eləmək, əvvəlində bunu eləmək mümkün olar. Təşəkkür edirəm bir daha hər birinizə. Sağ olun, növbəti dəfə görüşənə qədər. Sağ olun.